Azpulmatdan çəkiliş qrupuna təzyiq. Hansı açıqlama istəyirsiniz? Mikrofon salın aşağı. Duzdan istifadə edənlərə şok xəbərdarlıq. Duz qəbulunu bütün yeməklərdə imtina etməsini tövsiyə edirik. Təhlükəli məhsullar süfrəmizə qədər gəlir. Qanunla qadağandır belə duzların satışı. Azərbaycanı hər səhər xəbərlə təmin edən günə doğru yenə bu səhərdə öz işinin başında. Sabahınız xeyir. Studiyada mən Rahə Sayadoğlu və dəyərli əmkarım Sevda Rəsulqızı var. Biz buradayıqsa deməli günə doğru efirdədir. Sabahınız xeyir, gününüz uğurlu keçsin. Bəli, yenə də gəlmişik ki, olandan bitəndən danışaq, nələr yaşandı, nələr baş verdi, gündəmdə hansı məsələlər var idi, ya da hansı medianın gündəmi nə idi, həm onlayn media, həm sosial şəbəkələr, həm də əməkdaşlarımızın hazırladığı reportajlarla qarşınızdayıq. Əvvəlcə manşetə çıxan xəbərlərə başlayırıq. Ötən günün əsas günü. Və heç şübhəsiz manşetdə əsas xəbərlərdən biri Şirvan suvarma kanalının təməlinin qoyulması ilə bağlı oldu. Prezident İlham Əliyev Hacıqabul rayonunda yenidən qurulacaq Şirvan suvarma kanalının təməlini qoyub. Kanalın yenidən qurulması üzrə 4 mərhələdə işçi layihə hazırlanıb. Faktiki olaraq kanal yenidən inşa ediləcək və beləliklə minlərlə insan bu layihədən faydalanacaq. 120 kilometrlik kanalın uzunluğu təxminən 2 dəfə artırılacaq və 200 kilometrdən çox olacaq. Hacıqabul gölü də 10 ildən çoxdur ki, tamamilə quruyub. Kanal istifadəyə veriləndən sonra göl də dolacaq və bunun da təbiətə çox müsbət təsir olacaq, deyə ölkə başçısı qeyd edib və bu həqiqətən də suya ehtiyacı olan bölgələrimizin bir çox üçün əməlli başlı xeyir xəbərdir, xoş xəbərdir. Və daha bir xoş xəbər var. Qarabağda müvəqqəti yerləşdirilən Rusiyanın sülh məramlı kontingenti Azərbaycanı tərk edir. Aha. Məlumata görə Rusiya kontingenti Azərbaycanı birdəfəlik və tam olaraq tərk edir. Bununla da Azərbaycan Qarabağ məsələləri ilə bağlı bütün problemlərini həll etmiş, tam müstəqil suveren nəzarətini bərpa etmiş durumdadır. Xatırladaq ki, Rusiya Dövlət Dumasının ermənipərəst mövqeyi ilə tanınan deputatı Konstantin Zatulin də Rus sülh məramlılarının Qarabağda qalması üçün elə bir ciddi əsas qalmadığını bildirmişdi. Ötən gün xəbər yayıldı ki, Rusiya sülh məramlı qüvvələri Kəlbəcərdəki Xudavəng monastırından çıxıblar artıq. Əvvəlcə xəbər bu şəkildə yayıldı, sonra Azərbaycan mediasında xəbər getdi ki, bəs artıq tamamilə tərk edirlər. Daha doğrusu tərk etmə prosesi artıq başlayıb. Belədir xəbər. Əvvəllər də bir qədər sonra bağlantı da edəcəyik bu məsələ ilə. Bəli, bununla bağlı maraqlı məqamdır bu. Fransa Azərbaycandakı səfirini geri çağırıb, bu barədə Fransa Xarici İşlər Nazirliyi məlumat yayıb. Fransa son aylarda Azərbaycanla münasibətlərdə baş verənlərə görə məsləhətləşmələr üçün Azərbaycandakı səfirini geri çağırmaq qərarına gəlib. Xarici İşlər Nazirliyi bəyan edib, səfir Anbuayonun artıq Fransada olduğu və Prezident Emmanuel Macronla görüşdüyü bildirilir. Macron onu şəxsən qəbul edib ki, danış görək nə var, nə yox. İndi görək, Anbuayon bizim haqqımızda Prezidentə nə xəbər verəcək. Ünvanlı sosial yardımla bağlı vətəndaşlara müraciət var. Bir sıra hallarda vətəndaşlara ünvanlı sosial yardım almaqda güya köməkli edəcəkləri vədləri ilə onların vəsaitlərini mənimsəməyə çalışan vasitəçilərin olması faktları ilə qarşılaşırıq. Bu barədə Dövlət Sosial Müdafiə Fondunun ünvanlı sosial yardımın düzəldilməsi ilə bağlı vətəndaşlara müraciətdə deyilir. Fond tərəfindən bu barədə bir neçə dəfə xəbərdarlıq məlumatları paylaşılaraq vətəndaşlara belə dələduz vasitəçilərdən uzaq olmaq tövsiyə edilir. Bir daha vətəndaşların diqqətinə çatdırırıq ki, ünvanlı yardımın təyinatı elektron sistem üzərindən hər hansı kənar müdaxilə mümkün olmadan həyata keçirilir deyə məlumatda qeyd olunur. Yəni, deyir, əgər sizə ünvanlı sosial yardım düşürsə düşür, düşmürsə düşmür. Kimsə deyir ki, sənə düzəldəcəm, 2 ayın yardımını özüm alacam, 3 ayın yardımını özüm alacam, belə vədlər verərək şirinlikləndirənlər olur. Onların xüsusi etdikləri nəsə yoxdur. Onsuz da o sizə düşürdüsə, düşürdü yəni. Bəli. Özləri nəsə Amerika icad eləmirlər. Eynən. Bu məsələni də diqqətdə saxlayırıq. Buraxılış ərzində bir bağlantı etməyə çalışacağıq müvafiq şəxslərlə. Həcc ziyarəti ilə bağlı 500 nəfər aldadıldı. Qafqaz Müsəlmanları İdarəsi həcc ziyarəti ilə bağlı vətəndaşlara xəbərdarlıq eləyib. İdarənin həcc elektron sistemi üzrə məsul şəxsi Vüsal Cahangiri məlumat verib ki, bəzi işbaz şirkətlər yaxud da fərdlər vətəndaşların başını aldadaraq elektron viza ilə həcc ziyarətinə daha ucuz qiymətə aparacaqlarını bildiriblər. Bizdə olan məlumata görə hazırda təxminən 500-ə yaxın vətəndaş bu işbazların qurbanı da onlardan pul yığıblar, lakin apara bilməyiblər. Xeyli vətəndaşın da pulu batıb. Belə bir xəbər də var. Yalnız Qafqaz Müsəlmanları İdarəsinə etibar etmək lazımdır yəni. Bəli.
39 nəfər 300 bal toplayıb. Tam orta təhsil səviyyəsi üzrə martın 10-unda keçirilən Maşallah. Buraxılış imtahanlarının nəticələri elan olunub. İmtahanda iştirakı nəzərdə tutulan 53.102 nəfərdən 479 nəfər imtahana gəlməyib. İmtahan qaydalarını pozduğu üçün 11 nəfərin nəticəsi ləğv olunub. İmtahan iştirakçıları arasında 39 nəfər 300 bal toplamaqla ən yüksək nəticəni göstərib. Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri Məlik Abbaszadə bildirib ki, yüksək bal toplayanların çoxluğunu sualların sadə olması ilə əlaqələndirmək səhvdir. Dedilər güya ki, suallar rahat olub, ona görə bu qədər adam çox bal toplayıb. Amma düşünmürəm, ola bilsin ki, bu Azərbaycanda son illərdə uşaqların təhsilə daha çox cəlb olunması, valideynlər tərəfindən daha çox üstlərinə düşülməsi ilə bağlıdır. Məsuliyyətlər artıb indiki uşaqların. Biz çox indiki uşaqları qınayırıq ki, nə bilim, TikTok belə getdi, o elə getdi, bu belə getdi. Oxuyan amma oxuyur. Oxuyan uşaqlar da var, oxuyan da oxuyur yəni. Əhsən deyirik, aferin deyirik. Heç onlara mani olmur, həqiqətən də önəmli məsələdir. Əlbəttə. Uğurlar arzulayırıq bundan sonraki fəaliyyətlərində də. Əminəm ki, elə qəbul imtahanlarında da belə yüksək nəticə göstərəcəklər. İnşallah. Və buraxılışımızın ənənəsinə sadiq qalaraq bugünün təqvimi ilə tanış olaq. Tarixdə bugün nələrlə yadda qalıb? 17 aprel. Bugün dünən doğum günü olan Ramiz Mirişlinin anım günüdür. Görkəmli bəstəkar 1934-cü ilin 16 aprelində dünyaya gəlib, 2015-ci ilin 17 aprelində isə dünyadan köçmüşdür. 81 illik ömründə geniş yaradıcılıq diapazonuna malik olan Ramiz Mirişli folklor və xalq musiqisindən, milli bəstəkarlıq məktəbi ənənələrindən lazımınca bəhrələnib və Azərbaycanın musiqi mədəniyyəti xəzinəsini öz əsərləri ilə daha da zənginləşdirmişdi. Yatın barı dağalar, ay mir barı Musiqidən danışıb onun adını çəkməsək günah olar. Azərbaycan Dövlət Musiqili Komediya Teatrının banilərindən biri Zülfüqar Hacıbəyovu deyirəm. O da 1884-cü ilin bugünü dünyaya gəlmişdi. O Niyazi ilə birlikdə Cəfər Cabbarlının Eyni adlı piyesi əsasında çəkilən ilk səsli Azərbaycan filminə, Almaza musiqi yazmışdılar. Onun Azərbaycan musiqisinə verdiyi yalnız bəstələri deyil, həm də yetişdirdiyi musiqiçilərdir. Kiçik qardaşları Üzeyir Hacıbəyov və Ceyhun Hacıbəylinin incəsənətdə formalaşmasında onun rolu böyük idi. Bugün Azərbaycan musiqi mədəniyyətinin dəyərli nümayəndəsi, görkəmli opera müğənnisi, Azərbaycan xalq artisti Lütfiyar İmanovun doğum günüdür. O, Azərbaycan televiziya və radiosunun xor solisti olmuşdu. O da Türkiyə Respublikası üçün çox böyük işlər görmüşdü. Türkiyə Respublikasının 45-ci və 46-cı dövr hökumətinin baş naziri və 8-ci prezidenti. Türkiyə iqtisadiyyatının transformasiyasında böyük rol oynamışdı. 17 aprel 1993-cü ildə dünyasını dəyişən dövlət başçısının gördüyü işlərdən çox təəssüf ki, ölümü danışılır. Söhbət Turqut Özaldan gedir. Özalın sui-qəsdə qurban getmiş ola biləcəyi ehtimalı illərdir müzakirə edilir. O isə bütün dünyaya məlum şəkildə pnevmoniyadan əziyyət çəkdiyi üçün 17 aprel 2014-cü ildə vəfat etmişdi. Söhbət Gabriel Garcia Marquez-dən gedir. 20-ci əsrin xüsusən də ispan dilində yazan ən görkəmli nümayəndələrindən idi. Roman hekayə yazıcısı, jurnalist, dramaturq, senarist, nasir, publisist kimi tanınır. Onun ən məşhur əsərləri 100 ilin tənhalığı, gözlənilən bir qətlin tarixçəsi, polkovnikə məktub yox idi. Xeyli maraqlı insanın doğum günü imiş, eyni zamanda həyatdan köçənlər də var bugün, dünyasını dəyişənlər. Allahdan rəhmət diləyirik və bugün dünyaya gələnləri isə ürəkdən təbrik edirik, ənənəmizə sadiq qalırıq, gündən gözləntilərlə davam edirik. Bugün nələr gözləyirik? Azərbaycan Prezidenti yanında Əhv Məsələləri Komissiyasının növbəti iclası bugün keçiriləcək. Toplantıda komissiyaya daxil olan digər müraciətlərə baxılacaq. Qeyd edək ki, komissiyanın ilk iclasında 100-dən çox müraciətə baxılıb, deyilənə görə kütləvi informasiya vasitələrində gedən məlumata görə may ayında bir əf gözlənilir. Görək. Bugün Bakının Xəzər, Nərimanov və Qaradağ rayonlarının qaz təchizatında fasilə yaranacaq. Saat 10-dan qaz təchizatının dayandırılması planlaşdırılır. Təmir bərpa işləri görülən müddətdə Xəzər rayonunun kənd, qala, xaşaxuna bağları, Laçın və Kəlbəcər rayonlarından olan keçmiş məcburi köçkünlərin yaşadığı ərazilər, Nərimanov rayonunun Yusifov, Təbriz, Hacıyev, Ağanimatullah, Xoyski, Əliyev və Çəmənzəminli küçələri, Qaradağ rayonunun Lökbatan qəsəbəsinin 20 yanvar, 28 may Sabir küçələrində və 1-ci və 2-ci masivlərinin bir hissəsində qaz təminatı müvəqqəti dayandırılacaq deyirlər. Bəli. Ehtiyatı əldən verməyin. Bugündən sabahın alimləri
13-cü Respublika müsabiqəsinə start verilir. Ümumi təhsil müəssisələrinin 9-11-ci siniflərində təhsil alan şagirdlər 8 istiqamət üzrə layihələrini təqdim edəcəklər. Müsabiqə 3 gün davam edəcək. Önəmli tədbirdir və mənə gəlir ki, Azərbaycan elminin gələcəyini artıq bax, bu müsabiqənin qalibləri arasında axtarmaq olar. Uğurlar arzuluyuruq hər birinə. Bəli. Bugün UEFA Çempionlar Liqasının 1/4 final mərhələsinə yekun vurulacaq. Bu gecə iki qarşılaşma nəzərdə tutulub. Hər iki oyun 23-də başlayacaq. Bayern Münhen də Arsenal qəbul edəcək. Komandaların ilk duelində heç-heçə qeydə alınmışdı. 2-2. Gecənin digər oyununda isə Real Madrid Manchester City ilə münasibətlərini aydınlıq gətirəcək. Madriddəki ilk oyun 3-3 hesabı ilə başa çatmışdı. Hər iki oyunun ilk qarşılaşması heç-heçədir. Bugün taliyyələri həll olunur. Olar mən sabah Velişin bir hissəsinə gəlməyim? Axşam futbola rahat bax. Maaşı olan sənsən. Ürəyindən deyə, deyir istəyirsən heç gəlmə. Allah haqqı. Sən maaşını, məni nə? Mən olara sabah Velişə biraz gec gəlin. Sevda xanımdan başlayayım. Mən baxmaq istəyirəm axı bu oyunlara. Nəyinirsən, mehriban hazırlayır, verir dəyər, nə hazır. Əsas nəticədir. Axşam da möhtəşəm oyunlar olub, bir qədər sonra göstərəcəyi xəbərləri. Mən bu son oyunlarında əslində futbola baxmışam. Axır vaxtlarda heç vaxt yadıma gəlmir ki, oturum futbola baxım. Və hiss elədim ki, mən futbola baxsam, dəli olub dağlara düşərəm. O qədər əsəb keçirdim. İndi gör, biz nə çəkirik də? Elə bilirsən, kef edirik biz oyuna baxaq. Ona görə siz əsəbləşib işinizi xanımlarınızdan çıxırsınız. Bir dənə şey var, bir başqa mövzuda bunun təmsili, bənzəri söz var idi, onu reklam fasiləsində deyəcəm. Anonsları izləyək hələlik. MİDA ərazisində maşın bazarı. Qaza basıb gedən ki, maşını test edən kimi sonra bilmişik ki, bu satışa qoyulan maşındır. Alverçilər yaşayış məntəqəsini zəbt edib. Elmlərə gedirik biz 15 dəqiqə, 10 dəqiqə. İndi gedirəm, çatıram, elmlərə yarım saat. Kredit şirkətindən ağla sığmaz addım. Bütün kontakta zəng vurmaqları məncə qanunsuzdur. Az pulmatdan çəkiliş qrupuna təzyiq. Hansı açıqlama istəyirsiniz? Mikrofon salın aşağı. Duzdan istifadə edənlərə şok xəbərdarlıq. Duz qəbulunu bütün yeməklərdə imtina etməsini tövsiyə edirik. Təhlükə məhsullar süfrəmizə qədər gəlir. Qanunla qadağandır belə duzların satışı. Mən də yeməkləri bir balaca duzlu. Çox duzlu yox, yəni belə duzlu olanda dadlı olur da yemək. Amma duzun törətdiyi fəsadları hər dəfə eşidəndə peşman oluram, gedirəm bir həftə. Özün əlavə eləyirsən. Yo. Yeməyin içində əlavə eləyəndə deyirlər. Hə, zərərlidir, amma ümumiyyətlə əlavə etsən də etməsən də, yəni həddən artıq duzlu təamları istifadə eləmək zərərliymiş özü də hara? Ürəyə. Bunu birazdan detallı şəkildə sizə göstərəcəyik. Diqqətiniz bizdə olsun. Sizin də diqqətiniz bizdə olsun. Bəli. Bax belə, önəmli məsələlər var. Bugün biz, dostlar, maraqlı mövzumuz var, müzakirə mövzumuz var. Əminəm ki, hamı bizə baxan, hamı bu haqda fikirlərini bölüşə biləcək sosial şəbəkə hesablarımızda, eyni zamanda qaynar xəttimizə yaza bilərsiniz fikirlərinizi. Borc alıb, borc verməyə münasibətiniz çox önəmli məsələdir. İlin günün bu vaxtında insanların əlimyanda da pula ehtiyacı olur. Borc üçün kiməsə müraciət edir. Qohum, qonşu, tanış, iş yoldaşı, dost. Verə biləni də var, verə bilməyəni də var. Verib peşman olanı da var, verib vaxtında borcunu geri alanı da var. Bu önəmli məsələ. Bir də adam tapa bilməyib, bank olmayan kredit təşkilatlarına, filanlara, ya banklara harasa gedirsən ki, pul götürürsən, onun sonra nəticəsi nə olur? Qaytara bilirlər mi adamlar o pulları? Bax, bununla bağlı bir qalmaqallı bir sujetimiz də var. Eyni zamanda həyatınızda indiyə qədər borc alıb, borc vermişsinizmi? Borc verməyə münasibətiniz, borc almağa münasibətiniz necədir? Yazın gəlsin, biz də qısa fasiləyə ayrılırıq. Baş gicəllənməsi nədir və hansı səbəblərdən yaranır? Diaqnozu necə qoyulur? Müalicəsindən sonra nələrə diqqət edilməlidir? Dərman müalicəsi sonrasında mütləq şəkildə istənilən vestibulyar sistem xəstəliyində reabilitasiya şərtdir. İstənilən periferik vertigo xəstəliyi keçirən insan xəstəliyi keçirəndən sonra mütləq şəkildə bir iz buraxır. HB Güvən Klinikasının audioloqu uzman doktor Firuzə Qəniyevə danışacaq. Səhhətimiz bugün saat 9:50-də ARB-də. İnsan orqanizmi qurd xəstəliklərinə necə yoluxur? Sızanaq və saç tökülməsi bu problemdən qaynaqlana bilərmi? Bu dəfəki verilişimizdə həzm sistemi xəstəlikləri, qurd xəstəlikləri, dəri və saçın tökülməsindən danışacaq və sizləri
bu haqda maarifləndirəcəyik. Sağlamlığınızın qeydinə bizimlə qalın. Maraqlı qonaqlar. Əyləncəli söhbətlər. Gündəmdə olanlar. Yox bu olan mən heç yerdə. Sən elə mənim yarım. Mənim qəlbim bil ki, təkcə səlindir. İcazə ver bir baxıb. Olum sənə daha yaxın. Canlı ifalar. Əlini çək yanımda olma. Hamısı Zümrüdlə Xəbər Ətərdə. Sən gözəllər gözəli, sən mənim Zümrüdüm. Verilişin sponsorları: Baku Electronics, Siyana Pərdə, Saloğlu Mebel, Zirə Olives, Oba Marketlər şəbəkəsi və Çiko Günəbaxan tumlarıdır. Hansı məşhurun qardaşı ilə bağlı eşitdiklərimiz bizi üzdü. Xüsusi ilə məni çox üzdü. Nə elədisə o elədi. Qaynar xəttimizə gələn bu xəbəri dəqiqləşdirmək üçün Elgizlə İzlə deyilən ünvana yollandı. Elgizlə İzlənin qaynar xəttinə belə bir məlumat gəlib ki, məşhur müğənninin. Vay, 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 vay. Çox üzülmüşük. Həqiqətən mi bu şəxs həmin məşhurun qardaşıdır? Diqqətiniz bizdə olsun. Bir dəqiqə də olsa ekran qarşısından çəkilməyin. Deyəcəklərimiz diqqətinizi çəkəcək. O məşhur kimdir? Mida ərazisində maşın bazarı. Qaza basıb gedən ki, maşını test eləyən kimi sonra bilmişik ki, bu satışa qoyulan maşındır. Alverçilər yaşayış məntəqəsini zəbt eləyib. Elmlərə gedirik biz 15 dəqiqə, 10 dəqiqə. İndi gedirəm çatıram, elmlərə yarım saat. Kredit şirkətindən ağla sığmaz addım. Tüm kontakta zəng vurmaqları məncə qanunsuzdur. Az pulmatdan çəkiliş qrupuna təzyiq. Hansı açıqlama istəyirsiniz? Mikrofon salın aşağı. Duzdan istifadə edənlərə şok xəbərdarlıq. Duz qəbulunu bütün yeməklərdə imtina etməsini tövsiyə edirik. Təhlükəli məhsullar süfrəmizə qədər gəlir. Qanunla qadağandır belə duzların satışı. Önəmli məsələlər var. Önəmli məsələlər. Ümumiyyətlə təqdim etdiyimiz hər bir məsələ ilə bağlı fikirlərinizi yazıb göndərə bilərsiniz. 05-2-1-93-93 qaynar xətimiz, Facebook və Instagram səhifələrimiz ixtiyarınızdadır. Bu öz yerində. Amma müzakirə mövzumuz da var. Borc alıb, borc vermək məsələsindən danışırıq. Hamı çətinliyə düşür. Hamının hər an başına nəsə gələ bilər ya da ani pula ehtiyacı ola bilər. İndi maşallah bahalıq fonunda da heç kimin o kənar bucağa atacağı bir məbləğ də olmur təəssüf ki. Bahalığa maşallah deməyə görə adamın dili gəlmir. Dırnaqrası maşallah edəsin. Yəni belə ironik maşallah. İronik maşallah dedim ki, qiymətlər elə vəziyyətdədir ki, istəsən də kənara qəpik quruş ata bilmirsən. Ona görə də məcbur olursan kiməsə ağız açmağa, ya da hansısa banka üz tutmağa, ya da hansısa bir kredit təşkilatına üz tutmağa. Başına nələr gəlir? Aldığınız pulu, borcu qaytara bilirsinizmi? Və ya da borc verirsinizmi? Ya da sizlər kimsə ağız açanda borc verirsinizmi? Nə deyir? İstəyənin bir üzü qara, verməyənin iki üzü qara belə sözlər də deyirlər. Dəyərli atalar məsələlərindən sonra. Yazın gəlsin bir sözlə. Bugün borc alıb borc verməkdən danışırıq. Xəbərlərimiz də var. Ermənilər Azərbaycana məxsus əsəri uğurlayıblar. Birinci dəfə deyil. Təəccübləndikmi? Xeyr. Dahi bəstəkar Üzeyir Hacıbəylinin Olmasın Bu Olsun musiqili komediyasını öz musiqiləri kimi təqdim ediblər. Onların Vaqar Şapat rəqsi adlandırdıqları musiqi əsəri Paris operasında Haik Melikyan tərəfindən ifa olunub. Ermənilər bu musiqinin 1947-ci ildə Arno Babacanyan tərəfindən yazıldığını iddia ediblər. Amma bir qulaq asanda görürsən ki, bu elə Üzeyir bəyin Olmasın Bu Olsun-dan çıxarılmış mahnıdır. Üzeyir Hacıbəyli isə bu komediyanı hələ 1910-cu ildə yazıb. Yəni bu mahnı yazılanda heç Babacanyan uşaq idi, heç bəlkə də yox idi həyatda. Onun premierası 1911-ci ildə Arno Babacanyanın anadan olmasından 10 il əvvəl baş tutub. Bakıda baş tutub, bəli. Gəlin müqayisəyə baxaq. Thank you.
buyurun. Hayk, Hayk Melikyan. Dırırım, dırırım, dan, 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 dan. Bəs nəvədə, nəvədə toy olacaq? Üzeyir bəyin. Bunların elə ata və atası da, deməli. Oğurluyurmuş. Yəni, məsələ odur yəni. Buyurun, orijinalı. Elə görün, toy atanım. Doğrudur mu, toy olacaq? Tərəfli o qədər möhtəşəmdir ki, əlbəttə. Nə vaxtsa kanalları çevirəndə, hansısa kanalda onun getdiyini görsən, dayanmasan... Olmur. Olmur, həqiqətən olmur. Neçə dəfə baxmışam, sayını da bilmirəm. Mən, hələ də onu görəndə baxıram yəni. Mən maraqlı bir qeyd edeyim, fikrimi bildirim bu məsələ ilə bağlı. Araşdırmışdım, bu ermənilərdə Azərbaycan adlı, Azərbaycan mənşəli adlar var da. Hə. Nə bilim, Melik, Babacanyan filan zat. Sonradan mənə bir tarixçilərin fikirləri aydın oldu. Onlar bildirirlər ki, ermənilər bu coğrafiyaya sonradan gəldiklərinin və azlı olduqlarına görə, onlar ümumiyyətlə düşdükləri hər yerdə yerlilərin mədəniyyətinə sığınıblar ki, təzyiqdən, zərbədən, qırılmaqdan xilas olsunlar. Bir növ, belə deyək də, kobud da çıxsa yaltaqlanıblar. Məsələn, düşdüyü mühitə rəngdə. Fransaya düşüblərsə, fransız adlarını mənimsəyiblər. Qafqaza düşüblərsə, azərbaycanlı adlarını mənimsəyiblər ki, bu asimilyas olsunlar, gələmə kimi qəbul olmasınlar. Güya bunlar da yerlidir. Gələcəkdə də belə üzsüzlük eləyib, iddialar rəsulsünlər ki, yox, o tarixən bizim olub, elə olub, belə olub. Amma ümumiyyətlə onların bu ərazidə yaşadığı bilirsiniz də, o Qarabağ namələrdən də bilinir. Xəmsə adlanan beşlik olub, əsasən orada yaşayıblar. Amma sonradan başımıza bəla oldular. Və Allahdan diləyək bəlalarını, nə deyək? Və davam edirik, sosial media gündəmi ilə davam edək. Maraqlı görüntülərimiz var, şərh verəcəyik hər birinə, baxaq. Ağdam Cümə məscidində tamamlama işləri gedir. Qardaşlar, sağ olsunlar, işləyirlər, yaradırlar. Yorulmayasınız qardaşlar, işiniz avand olsun. Ağdam Cümə məscidində aparılan yenidən qurma işlərindən çəkilmiş son görüntülərlə başlayırıq süjetə. Cəbrayılda tikən evlərdir bura, demək, mətbəxtdir bura. Cəbrayılda tikilən mənzillərin son vəziyyəti də görüntülənib. Tikintidə işləyən şəxslərdən biri təmirini həyata keçirdiyi mənzilin daxili görüntülərini izləyicilərlə bölüşüb. Bura bir başqa otağıdır. Bura hamamıdır, bura ayaq yolusudur, burada bir otaqdır, buradakı paltarın yeri. Üç otaq otaqlıdır, sağ tərəfdədir, üzbə-üzdə qoxunusudur, mətbəxidir. Orxan Nərmin cütlüyünün bu yaxınlarda baş tutan xeyir iş mərasimində məşhur filmin ən məşhur səhnəsini canlandırmaları diqqət çəkib. Onların bu səmimi dueti TikTokda xeyli bəyəni toplayıb. Ərəb ölkələrindən birində geyim mağazası ayaqqabıları ehtiyacı olanlara təmənnasız paylayacağını anons etdikdən sonra belə bir izdiham yaşanıb. İnsanlar ayaqqabıları qucaq-qucaq daşıyıblar. Türkiyəli komediya ustası İranın İsrailə ölçülü zərbələrini, daha doğrusu güya məlum hücumun iki ölkə arasında razılaşdırılmış olması ehtimalını səhnələşdirib və izləyənlərin gülüşünə səbəb olub. Alo, İsrail mi? Mərhabalar, qan İran.
Yarın akşam müsaitseniz biz size drone saldırısı yapacağız. Ama yok, yok lütfen sıra bizde. Ya yarın 18 nasıl? 20 olmaz ya. 20'de Suriye'yle bir şeyimiz vardı. 18'de müsaitseniz biz öyle bir şey yapıp Suriye'ye geçeceğiz. Efendim İsrail telefonda da çok geç haber veriyorsunuz. Böyle olmaz. Vallahi hazırlık mazırlık diyor. 18'de Lübnan'a sözleri varmış. Siz diyor ertesi sabah olur mu diyor. Tamam. Alo. O zaman ertesi sabah saat 5. Hem böyle alacakaranlık böyle havada patlatırsınız ışıklı ışıklı eğlenceli. Onu izledim. O kadar güldüm ki. Yani bir mesele ancak o kadar ironi. Onsuz da oğlanın çok güzel yanaşmaları var. Adeten bürcülerle bağlı böyle videolar çekip. Mor komedyen. Halde ben aslında çok güzel yanaşmıyor. Aslında bu cavan oğlan bir siz ne ifade edip gündeme getirip. O el arasında, çayxanalarda, evlərdə, yəni mətbuatda çox da şişirdilməyən, cəmaət içində danışılan söhbətlər var da. Məsələn, deyirlər ki, İran o qədər vururam, az qalır, atıram deyə belə anons elədi ki, daha az qaldı bir dənə günü saatı desin ki, baba filan saatda atıram ha. Özü də, məsələn, şahid dronları atır, düzdürmü? Şahid dronları 6 saata gəlib çıxır da. Artıq məlum oldu, şahid dronları göndərilir, İraq səmasındadır. İsrail bütün müdafiə sistemlərini qoşdu, hazır vəziyyətdə gəl, gözləyirik. Salam əleyküm. O 6 saat oradan gələnə qədər bunlar 6 dəqiqə o şey həll eləmişdir. Yəni, əslində, yaxşı ki belə oldu. Yəni, biraz şov kimi qəbul olundu, amma yaxşı ki insan tələfatı ya çox olmadı, ya böyük dağıntılara səbəb olmadı. Bir diplomatik cavab verdilər də, ölçülü, kontrollu deyirlər bundan siyasətdə ki, yəni, biz sizdən qisasımızı alırıq, amma baxın, elə alırıq ki, bunun davamı gəlməsin yəni. Əslində, ölüm kimi olmasa, maddi baxımdan İsrailə də kifayət qədər ziyan deyib. Maddi baxımdan İsrailə zərər verdilər bir. Bir növ real döyüş imitasiyası yaratdılar. İsrailin müdafiə sistemini bir növ canlı olaraq yoxlamış oldular. İki. Üçüncüsü, diplomatik yolla həll eləməyə, deyəni, belə deyək də, odlu-alovlu diplomatiya deyək buna. Yüngülvari ortaya diplomatiya girdi deyə, danışıqlar girdi deyə çox böyük təlafatlı olmadı. Yaxşı ki də belə oldu. Amma Türk komediyacı həqiqətən də özünə məxsus şəkildə yanaşdı bu məsələyə. Başqa orada maraqlı videolar var idi mi? Ağdam Cümə Məkkinin təmiri əladır. Cəbrayıldakı evlər artıq son mərhələdədir. Ora köçəcək insanlara bərbaşdan göz aydınlığı veririk. İnşallah mənzillərimiz hazır olur. Xoşuma gəldi. Allah xoşbəxt eləsin. Orxan Nərmin cütlüyü maraqlı olmasın bolsundan. Həmin o məşhur dueti səsləndirdilər. Əslində, Azərbaycan gənclərinin bax, belə Azərbaycan klassikasını trend etmələri sevindirici haldır. Əcnəbi musiqilərə çox yüklənənlər var, amma az da olsa bizim klassikamızda sevənlər var. Amma mən sənə deyim, əvvəllər məsələn toylar başlayanda, toyların gedişatında o əcnəbi rəqslərdən daha çox istifadə olunurdu. Nəinki indi, indilər daha çox milli rəqslər. Deyəndə getdikcə köhnəyə, klassikaya, ənənələrə qayıdış var. Bu da sevindirən məqamdır. Təbrik edirik, xoşbəxt olsunlar. Bu da sosial şəbəkələrin gündəmi. Sizin diqqətinizi çəkən hansısa bir görüntü oldusa, fikir bildirmək istəyirsinizsə, yazın gəlsin 02-101-93-93 qaynar xəttimiz. Borc alıb, borc verməkdən danışırıq. Fikirlərinizi bizimlə bölüşə bilərsiniz. Bəli. Təyyarələr gəmiyə çevrildi. Xəbəri ilə davam edəcək. Ay, Dubai Beynəlxalq Hava Limanı Birləşmiş Ərəb Əmirliyinə yağan güclü yağış səbəbindən ümumilikdə 45 aviareysi ləğv edib. Bu barədə Hava Limanının məlumatında qeyd olunub. Bildirilir ki, gecə yarısından etibarən 21 gediş və 24 gəliş ləğv edilib. Gün ərzində Hava Limanında bütün əməliyyatlar 25 dəqiqə dayandırılsa da sonradan bərpa edilib. Hava limanına gedən yolları güclü su basıb, yağıntıların çərşənbə səhərinə qədər davam edəcəyi gözlənir. Deməli, həftənin birinci gündən başlayıb, ikinci gün şiddətli xarakter alıb, sinoptiklər hesab edir ki, bugünə sabaha bitəsidir. Amma Dubai tarixində görmədiyi vəziyyəti yaşayır bəlkə də. Rusiya, Qazaxstan, Əfqanistan, Oman, Bəhreyn, ardınca Birləşmiş Ərəb Əmirlikləri və Dubai bu vəziyyətdədir. Hər yer sudur, hər yer yağışdır, daşqına təslim olub. Suya həsrət olan Dubai su için düzür. İnanırsınız, belə gözlənməz vəzi. Cəmat şeydir deyə, gedirlər Dubai-ya isti havada, dəniz mövsümü filan. Gedənlərin də burnundan tökülür. Yağışdan çıxıb yağmura düşüblər. Dubai-dan bir videoda var. Əslində, biz danışmışkən fırtına, şiddətli fırtınanın görüntüləri var. O, ildırım çaxması, yağış yaxması, ticarət mərkəzlərinin su basması fikir verir. Dubai biraz belə şan şöhrətli şəhərdir. Ona görə də belə, məsələn, daim yağış yağan bir yer olsa, ona uyğun yer. Hazırlıqlı olardılar biraz da. Bəli, tikinlilər filan ona uyğun, həm də coğrafi reliefə uyğun təşkil olunur da. Ona görə bu
Həddindən artıq yarantılar hər yerdə demək olar ki, problem yaradır. Və hökumət işçiləri evdən işləməyə çağırıb ki, gəlməyin, yollarda batıb qalmayın, maşın çıxarmayın. Vəziyyət budur, yəni evdən işləyin. Məktəblər onlayn formata keçib, müvəqqəti də olsa. Yəni belə gözlənilməz yağış, fırtınalı hava Birləşmiş Ərəb Əmirliklərini vurub, əməlli başlı sıradan çıxarıb infrastrukturu filan. Dünya gündəminə baxacağıq. Dünyada daha nələr baş verir? Manşetlərdə hansı xəbərlər yer alır? Bizim Samir araşdırıb ələk-vələ edib baxaq. Ukrayna Rusiya danışıqları hazırdır. Bu barədə Ukrayna prezidenti Volodymyr Zelenski bildirib. O əlavə edib ki, amma Rusiya sülh istəmir. Qarşı tərəfin məqsədi bizi məhv etməkdir. Moskva müharibənin başa çatması üçün danışıqlar aparmaq niyyətində deyil. Zelenskinin sözlərinə görə, bu ilin iyun ayının ortalarında İsveçrədə sülh samiti olacaq. Müharibəyə son qoymaq üçün plan hazırlanacaq. Bu samit Rusiyasız keçiriləcək. Çünki Rusiya planlara mane ola bilər. Prezident bildirib ki, Ukrayna Birləşmiş Ştatların dəstəyi olmadan qalib gələ bilməyəcək. Açığını deyim ki, Konqresin yardımı olmadan bizim qalib gəlmək şansımız olmayacaq. Bu bizim üçün çox çətindir. Çünki Rusiya şəxsiyyət və texnika baxımından daha üstündür. Bu arada Zelenski səfərbərlik haqqında yeni qanun imzalayıb. Sənəd bir aydan sonra qüvvəyə minəcək. Xatırlatmaq üçün qeyd edək ki, Ali Radanın aprelin 11-də qəbul etdiyi qanun ölkə xaricində olanlar da daxil olmaqla Ukrayna vətəndaşları barədə informasiyanın hərbi komissarlıqlara təqdim olması, hərbi bileti üzərində olmayanların saxlanılması və s. məsələləri özündə ehtiva edir. Sənəddə göstərilir ki, hərbi komissarlığın çağırışına gəlməyənlər cinayət məsuliyyətinə cəlb olunacaqlar. Bu müharibə uzaq ərazilərdə də müzakirə olunur. Almaniya kansleri Olaf Scholz Çin Xalq Respublikasının sədri Xi Jinpingdən Rusiyaya təsir göstərməyə xahiş edib. Bu barədə kansler Olaf Scholz X hesabında bildirib. Rusiyada Çinin sözünün ağırlığı var. Buna görə də mən prezident Xi Jinpingdən Putinin nəhayət ki, öz ağılsız kampaniyasına son qoyması, qoşunlarını geri çəkməsi və bu dəhşətli müharibəyə son qoyması üçün Rusiyaya təsir göstərməsini xahiş etdim. Xi Jinping isə 4 prinsip təklif edib. Birincisi, sülh və sabitliyin qorunub saxlanmasını prioritet hesab etməliyik və mənfəət güdməkdən çəkinməliyik. İkincisi, odun üstünə körüklə getmək əvəzinə gərginliyi azaltmağa çalışmalıyıq. Üçüncüsü, sülhün bərpası üçün şərait yaratmalı və eskalasiyaya yol verməməliyik. Dördüncüsü isə, qlobal iqtisadiyyata mənfi təsirləri azaltmalı, həmçinin sənaye və təchizat zəncirlərinin sabitliyini pozmamalıyıq, deyə Çin lideri Almaniya kansleri ilə görüşündə bildirib. Xatırlatmaq üçün qeyd edək ki, kansler Olaf Scholz Çinə səfər edib. Rusiyanın özünə gəldikdə isə, ölkə prezidenti Vladimir Putin İran prezidenti İbrahim Rəisi ilə İsrailin İranın Dəməşqdəki diplomatik missiyasına hücumundan sonra yaxın şərqdə vəziyyətin gərginləşməsini müzakirə edib. Putin İran və İsrailin təmkinli davranacağına və qarşı durmanın yeni mərhələsinə imkan verməyəcəyinə ümid etdiyini bildirib. Rəisi isə deyib ki, İran münaqişənin daha da gərginləşməsində maraqlı deyil. İsrailin Xarici İşlər Naziri İsrail Kats 32 ölkədən olan həmkarına məktub göndərərək Yahudi dövlətinə hücuma görə İrana qarşı sanksiyalar tətbiq etməyə çağırıb. İsrail Kats bu barədə özünün sosial media hesabında yazıb. Raket və PUA hücumuna hərbi cavabla yanaşı mən İrana diplomatik hücumlar edirəm. 32 ölkəyə məktub göndərdim. İranı dayandırmaq və zəiflətmək üçün onları Tehranın raket proqramına qarşı sanksiyalara və İslam İnqilabı Keşikçiləri Korpusunu terror təşkilatı elan etməyə çağırdım, deyə İsrailli diplomat bildirib. Onun sözlərinə görə nə qədər gec deyil, İranı dayandırmaq lazımdır. Moldovada oktyabrın 20-sində ölkənin Avropa İttifaqına üzvlüyü ilə bağlı referendum keçiriləcək. Bu barədə ölkənin Konstitusiya Məhkəməsi qərar verib. 47 deputatın müraciət əsasında qəbul edilən qərarda həmçinin 20 oktyabr tarixində referendumla bərabər prezident seçkisinin keçiriləcəyi də göstərilib. Bu referendumda Moldova Respublikasının Avropa İttifaqına daxil olmasının tərəfdarısınızmı sualı veriləcək. Dubayda leysan yağışlar səbəbindən yollar bağlanıb, metro su altında qalıb. Şəhərin bəzi magistral yolları bağlanıb, havalimanında 17 reys yönləndirilib və ya ləngiyib. Birləşmiş Ərəb Əmirlik Futbol Federasiyası planlaşdırılan bütün oyunların ləğv edildiyini açıqlayıb. Bu il Parisdə keçiriləcək yay olimpiya oyunları üçün olimpiya mənşəli Afinanın qədim olimpində alovlandırılıb. Əlverişsiz hava şəraiti səbəbindən qədim Yunanıstanın Hera məbədinin qurbangahındakı parabolik güzgüdən istifadə edərək günəş şüası vasitəsilə mənşərin alovlandırılması alınmayıb. Buna görə də mənşəl mərasiminin əsas məşqi zamanı alınan oddan alovlandırılıb. Alovu 600 mənşəlçi daşıyacaq. Ölkə ərazisində olimpiya mənşəli dolanandan sonra paytaxt Afinaya gətiriləcək və burada Paris Olimpiadasının təşkilatçılarına təhvil veriləcək. Fransa ərazisindən keçən mənşəl estafeti 68 gün davam edəcək və iyulun 26-sında oyunların açılış mərasimində olimpiya mənşəlinin alovlanması ilə başa çatacaq. Rusiya sülh məramlıları Qarabağı bir dəfəlik tərk edir.
onların ötən dövrdəki fəaliyyəti necə qiymətləndirilir? Dələduz vasitəçilərin toruna düşənlər. Sosial yardım hansı hallarda təyin olunur? Rusiya Sülhməramlı Qüvvələrinin Azərbaycanı bir dəfəlik tərk etməsinin artıq bu prosesin başlandığına dair xəbərlər gəlir. Biz də bir qədər sonra bu məsələni araşdıracağıq. Önəmli məsələdir çünki eyni zamanda sosial yardımda, sosial yardım verilməsində bir vasitəçilər peyda olub, onlar vətəndaşları necə aldadırlar, bununla bağlı da araşdırmamız olacaq. Diqqətiniz bizdə olsun. Omanın Nizva və Sinav şəhərlərində baş verən sel fəlakətindən görüntülərimiz olacaq. 17 nəfər həyatını itirib. Az əvvəl Birləşmiş Ərəb Əmirliyini göstərdik. Orada da vəziyyət acınacaqlı idi. Amma Omana baxanda Ərəb Əmirliyi toya bayrama getməlidir. Belə deyil. Ən azından ölüm bitim yoxdur. Yəni bu Ərəb ölkələrində birdən-birə belə körfəz ölkələridir də bunlar. Gör necə gəlir. Özü də onsuz da isti havalar, qum filan orada olduğuna görə biraz üstünə su tökülüb. Eynən. Keçmiş olsun. Deyir, ot gəldi, suyu çağır, su gəldi Allah. Yaz ayları, daşqınlar aylarıdır. Yaz. Ona görə də belə hallar gözlənilendir. Mesajlara baxıram, borc alıb vaxtında qaytarmışam, borc vermişam, amma ala bilməmişam. Borcu istəyəndə isə pis insan olmuşam. Borcu alanda da, verəndə də yaxşı insana rast gələsən. Seymur müəllim yazıb Zərdabdan, həqiqətən. Borc verməyə münasibətim çox pis. Borc vermişəm, qaytarmayıblar. Hələ bir minnət qoyublar ki, neyin yemək yoxumdur da. Kefimdən deyir, belə qalmıram ki. Belə üzsüzlərdə də olur bəli. Borc alan vaxtında qaytarmalıdır, qaytara bilmirsə bildirməlidir. Borc saxlayıb qaytarmayanı kişi hesab etmirəm deyir. Belə bir yanaşması var. Əsəbləşir də. Ver də, verəndə bir yaxşı qaytar da, zalım balası. Mənim bəs pula ehtiyacım yoxdur. Heç kimi artıqlıqdan eləmir ki, əl tutmaq istəyib, peşman eləməyin insanları. Azərbaycanda ən çox bu universitetin məzunları iş tapırlar deyə bir xəbər paylaşıldı. Azərbaycanda 2018-2021-ci illərdə ali təhsil müəssisələrindən məzun olan şəxslərin 57,2% işlə təmin olunub. Bu da 52.517 məzundan 30.029 nəfər deməkdir. Universitetlər üzrə məşğulluq reytingində 14 ali təhsil müəssisəsi yer alıb. Siyahıda Azərbaycan Dövlət Neft və Sənaye Universiteti liderliyi edir. İşləyən məzunlar isə əsasən mühəndislik, maliyyə, pedagoji və texnologiya üzrə ixtisaslarını bitirmiş şəxslərdir. Statistikaya görə məşğulluq reytingində bu ali təhsil müəssisələrindən məzun olanların 85,7% dövlət, 14,3% isə özəl universitetləri bitirib. Belə bir araşdırma aparıblar. Əslində, çox maraqlı məsələdir. Bu, həm də gələcəkdə abituriyentlərin ixtisas seçimi zamanı diqqət etməsi gərəkən məqamlardan biridir. Hazırlayıb əlinizə veriblər artıq reytingləri də. Baxın da, ixtisas seçərkən. Yəni, Azərbaycanın neft ölkəsi olması və bu sahədə mütəxəssislərə ehtiyacımız olması. Neft və sənaye sahəsinin inkişafı, inkişafda olması ona əsas verir ki, bu sahədə kadrlara ehtiyacı. Ona görə təhsil də bu sahədə almaqda. Amma bu demək deyil, hamı bu sahəyə axın eləsin, digər sahələr boş qalsın. Hər sahədə kadrlara ehtiyacı var. Və məktəblərdə xoşa gəlməz hadisələrin qarşısı necə alınır sualı ilə başlayan bir sujətimiz var. Məktəblinin dostu layihəsi var, hər kəs bilir bunu. Onlar belə bir layihə təşkil ediblər. Deməli, kameralara nəzarət sistemi yaradıblar. Buna məktəblər özləri nəzarət edirlər. Məktəblərdən birində qonaq olduq. Baxaq görək, bu prosesi, bu layihəni necə həyata keçirirlər. İlk baxışda hansısa xidmət orqanının mühafizə otağına bənziyir. Amma bura, məktəblinin dostu layihəsi çərçivəsində yaradılan kameralara nəzarət otağıdır. Məktəblinin dostu layihəsinin əməkdaşları dəhlizdə şagirdlərə nəzarət və kömək etməklə yanaşı, həmçinin baş verənlərdən anında xəbər almaq üçün kamera otağında da mütəmadi müşahidə aparırlar. Məktəbimiz kameralarla çox yaxşı təchiz olunub. Otaqda olan əməkdaş hər hansı bir hadisə, hər hansı bir hal gördükdə telefon vasitəsilə digər əməkdaşlara məlumat verir və məktəb rəhbərliyi ilə birlikdə həmən hala müdaxilə edirik, lazım olarsa köməkliyi göstəririk. Şagirdlər və valideynlər bu layihənin icrası ilə təhlükəsizlikdən arxayın olduqlarını deyirlər. Hər zaman bir problem olduğunda məktəblinin dostundan kömək alıram, onlar da bizə hər zaman kömək edirlər. Mənim bacım məktəbə tez gələndə, mənim bacım məktəblinin otağında durur, məktəblinin dostları da ona kömək edirlər. Bir dəfə məktəbdə
gəzərkən halım çox pis idi, səhətinə bağlı problemlərim olduğum üçün. Çox pis idi, mən yer yıxıldım. Bu zaman məktəbin dostu mənə yaxınlaşdı, tibb otağına apardı və orada iş tibbi yardım mənə göstərdi və sonra təcili yardıma xəbər verdi. Ona gəlmədən artıq məktəbin dostu mənə yardım etdi. Hər hansı bir uşaq ağlayan görəndə və yaxud kədərli görəndə də o problemlərinə də həssaslıqla yanaşıb, onların bütün problemlərinin həll olunmasında yaxından iştirak edirlər. Uşaqlar da onları özlərinə həm dərd, həm yaxın, həm ortaq bilirlər. 420 minə yaxın şagirdi əhatə edən layihədə 300 əməkdaş çalışır və onların hər biri təhlükəsizliklə bağlı təlimlərdən keçirlər. Layihə çərçivəsində il boyu ərzində şagirdlərə fövqəladə hal zamanı davranış qaydaları, ilk yardımın göstərilməsi və yol hərəkəti təhlükəsizliyi ilə bağlı mütəmadi maarifləndirici söhbətlər, təlimlər aparırlar. Bizim əhatəmizdə olan məktəblər ümumiyyətlə kamera sistemindən təchiz olunub. Çəkilişdə olduğumuz 270 saylı tam orta məktəbin direktoru Namiq İbadov deyir ki, məktəblinin dostu layihəsi burada fəaliyyətə başladıqdan sonra məktəbdə müsbətə doğru bir çox dəyişikliklər olub. Bizim məktəbdə ilk olaraq 15 kamera ilə fəaliyyətə başlayıblar. Hal-hazırda isə məktəbdə kameraların sayı 95 kamera fəaliyyət göstərir. Məktəbin dostu layihəsi məktəbdə çox böyük dəyişikliklərə səbəb olub və məktəb rəhbərliyinin fəaliyyətinə də öz müsbət təsirini göstərir, köməkliyini göstərir. Qeyd edək ki, Elm və Təhsil Nazirliyinin Məktəblinin Dostu layihəsi 2016-cı ildən 30 ümumi təhsil müəssisəsində fəaliyyət göstərir. Layihə Bakı, Sumqayıt, Abşeron da daxil olmaqla hazırda ölkə üzrə ümumilikdə 238 məktəbi əhatə edir. Çox əla. Adını nə qoyursunuz qoyun, amma məktəblərdə bu cür nəzarət əlbəttə ki, önəmlidir. Hələ də son hadisələr, son dövrlərdə paylaşılan görüntülərdən sonra daha yaxşı anlayırıq. Düzdür, hələ də bəziləri düşünür ki, uşaqlara bu qədər nəzarət yaxşı deyil. Evdə güclü nəzarət, məktəbdə kimsə tərəfindən izlənməsi məsələsi filan özgüvənlə bağlı gələcəkdə problemlər yarada bilir. Amma o deyirik, övladıma güvənirəm, ətrafa güvənmirəm məsələsi var. Ona görə də bu kameraların olması bir valideyn kimi şəxsən mənə xoşdur. Olsun qoy. Yəni hətta evdən izləsələr daha da gözəl olar ki, əksər bağçalarda, məktəblərdə təəssüf ki, buna icazə vermirlər. Sadəcə valideyn istəsə gedir müdirin otağında ya da bilmirəm hardasa hansısa bir formada izləyə bilər. Amma bu özü də böyük bir şeydir. Nəsə şübhələnirsənsə, uşaq gəlib evdə nəsə deyirsə, gedib əgər bu görüntünü istəyirsənsə və onu sənə göstərirlərsə, nəyi pisdir ki? Əlbəttə. Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Bidenin xəbərimiz var. Ağ evdə Çexiyanın baş nazirini qəbul edib, Peter Fialanı qəbul edib. Ukrayna müdafiəsində Çexoslovakiya xalqına verdiyi dəstəyə görə nə qədər minnətdar olduğumuzu ifadə edə bilmərəm. Halbuki hamı bilir ki, hazırda Çexoslovakiya adında ölkə yoxdur. Bu çoxdan dağılmış bir ölkədir. Çexiya və Slovakiya bölünmüş bir ölkədir. Biden yenə də bir balaca səhvə yol verib. 1993-cü ildə əslində dağılıb Çexoslovakiya. Baxaq. Orada qalıb da Biden. Canlı şəkildə. With defending the people of Ukraine as defined by what you've done. The Czech Republic with defending the people of Ukraine. Cənab Biden, siz bunu ya əlinə yazanlar təxribat törədir məncə. Getsin onlar. Oxuyur yoxsa bu sadəcə baş. Oxuyur, oxuyur. Kağızdan oxuyur. Çətin bu vəziyyətdə olan dövlət başçısına amerikalılar yenidən güvənsinlər. Baxmayaraq ki, Trampla bərabər rəqabətdədir əslində. Trampın nisbi üstünlüyü var. Yəni Çexiya, Slovakiya bir-birindən ayrı olsa da, bilmirəm, Çexoslovakiya termini ilə bilir ki, adamların dilinə oturub. Biden də köhnə kişilərdən olduğu üçün dilində əzbər qalıb. Amma kağızdan oxuması maraqlı gəldi ki, yəni kağızdan niyə düzgün oxumasın ki? Bidenin belə duzlu məzəli əhvalatından keçirik. Duzun zərərlərini. Yox, deyə belə keçin. Duz ümumiyyətlə çox zərərlidir. Xeyri tərəfləri də var, amma zərərləri varmış. Bəbən, duzun ümumiyyətlə biz çox istifadə edildikdə böyrəyə filan zərərlərini belə el arasında geniş yayılan məlumatı bilirik. Ya da boyun tutulanda filan deyirlər duzun açıqı. Duz daşıb, duz yığılıb filan zat. Amma duzun bir də ürəyə ciddi olaraq ziyanı olduğunu çox adam bilmir. Heç mən də bilmirdim. Bizim bu barədə sujetimiz var. Diqqət ekrana baxaq, xəbərimiz olsun. Duz insan orqanizmi üçün vacib olsa da, araşdırmalar göstərir ki, ürək damar xəstəlikləri, infarktdan ölüm halları duzun normadan artıq qəbuluna görə də baş verə bilər. Yeməklərimiz duzu tələb eləyir.
duzla bərabər yağı da tələb eləyir. Bizimkilər həm duzlu, həm yağlı yeyirlər. Amma indiki zamanədə həm duzdan, həm yağdan az istifadə etmək lazımdır. Yeməkdə duz olduğu halda daha çox duzdan istifadə edənlər var. Bu da təbii ki, sağlamlığa ziyandır. Kardioloq Qalib İmanov deyir ki, duzu çox qəbul etdikdə təzyiq yüksəlir. Bu da ürək çatışmazlığına gətirib çıxarır. Xəstə duzu çox qəbul etdiyi zaman orqanizmdə yığılan maye miqdarı artır. Ürəkdə nasus funksiyası zəiflədiyi üçün qanı dövran elətdirə bilmir. O baxımdan ürək çatışmazlığı xəstələrində duz qəbulu məhdudlaşdırılır. Ümumiyyətlə, duz qəbulunu bütün yeməklərdə imtina etməsini tövsiyə edirik. Ürək çatışmazlığı xəstələrində isə ayaqların şişməsi, tənginəfəsliyin artması bu duz qəbulu ilə əlaqədar ola bilər. Əlbəttə ki, bu gün duzun keyfiyyət məsələsi də gündəmdədir. Hazırda duzun keyfiyyəti heç məni qanı eləmir bir istehlakçı kimi. Nəyə görə? Ona görə ki, yoxluyursan, lazımlı səviyyədə deyil. Ona görə də məcbursan, alasan, keyfiyyətli duz o da həddindən çox bahadır bu dəqiqə. Ekspertlər son baxılan piştaxtalarda tərkibindən kimyəvi maddələr olan duzların çoxaldığını deyirlər. 1 kiloqramı 40 qəpiyə, 1 kiloqramı 19 manat olan duzlar var. Və bu bahalı duzlar xüsusən yodu da yoxdur. Bu qanunla qadağandı belə duzların satışı. Çox təəssüf ki, var və bu insanların sağlamlığında öz mənfi izlərini qoyur. Ömrünü uzatmaq üçün duza vurulan kimyəvi maddələr insan orqanizmi üçün böyük təhlükədir. Sənaye üsulu emal olunmuş duzlarda ağardılması üçün, yaprıxmaması üçün, uzun müddət rəf ömrünün olması üçün, nəmişliyə qarşı, rütubətə qarşı davamlı olması üçün müəyyən kimyəvi qatqı maddələri əlavə olunur ki, bu kimyəvi qatqı maddələri qəbul olunduqda, normanı da keçdikdə insan orqanizmində bir çox xəstəliklərin yaranmasına səbəb olur. Alarkən duzun yodlaşdırılmasına fikir verilməlidir. Bəzilər də qiymət bahadırsa, keyfiyyət də yaxşıdır prinsipi ilə xaricdən gətirilən duzlara üstünlük versə də, yerli məhsulların daha ucuz və keyfiyyətli olduğunu düşünənlər də var. Bəs hansı duzlar keyfiyyətli sayılır? Keyfiyyətli duzlar, təbii duzlar, natrium xlorla yanaşı, kalsium, kalium və bir çox elementlərlə zəngindir ki, bu duzların rəngi düm ağ olmur və eyni zamanda bəzən tərkibindəki yodun və vitamin mineralların daha çox olması səbəbindən daha çox qırmızıya çalan rəngdə olur və yaxud da qəhvəyəyə çalan rəngdə olur ki, bunlar təbii keyfiyyətli duzlar hesab olunur. İstehlakçılar duzu alarkən ilk növbədə duzun xarici görünüşünə diqqət yetirməlidirlər. Duz kristalik, dənəbər məhsul olmalıdır. Duzun mənşəyi ilə əlaqəsi olmayan kənar mexaniki qarışıqların olmasına yol verilmir. Keyfiyyətli duz məsələsi önəmlidir, əlbəttə. Keyfiyyətli duzu hər yerdə tapmaq olmur, tapanda da çox bahadır. Bir də aldığımız duzlar nə qədər keyfiyyətlidir, bax, burası da ayrıca müzakirə mövzusudur. Biri var ki, baha alıb biləsən ki, keyfiyyətindən tam əminsən, nə bilim, Himalaydan gəlib deyirsə, Himalaydan gəlib. Bir də var ki, verdiyin pulun qarşılığında aldığın məhsulun keyfiyyətindən də o qədər əmin ola bilmirsən. Məsələnin üzücü tərəfi həm də budur. İnlə, qaynar xəttimizə yazılan mesajlar var. Bu borçla bağlı xeyl adamın ürəyindən xəbər vermişik. Mənə çox qardaşıma borc verirəm və 2 günə gətirəcəm deyib, alır günlərlə telefona zəng çatmır. Deyən kim də deyir ki, bacı-qardaş arasında pul söhbəti olmur ki. Aha. Niyə olmur ki? Elə söz söhbət ondan düşür, hə? Ay, sağ ol. Ona görə də burada istəyirsən bacıdan al, istəyirsən atadan al, fərqi yoxdur. Hələ də bacı başqa evdə gəlindirsə, ay, sağ özün, hamının özünə görə xərci var, tələbatı var. Bir tamaşaçımız Dövlət Sosial Müdafiə Fondundan narazılıq eləyir ki, ayın 16-cı güzəşli şərtlərlə pensiyaçıların pensiyası kartlarına köçür. Dünəndir həmin qurumdan da bildirdilər ki, gecikmə yoxdur, 16 pullar karta köçürüləcək. Hə, dünən biz oxuduq da, hamıya veriləcək. Amma deyəsən köçürülməyib, narazıdır. Bəlkə o vətəndaşın kartı ilə bağlı nəsə bir problem var. Bilmirəm. Dünən əslində bitməli idi, 16-cından başlamışdı. Bəli, bəli, dünən əslində biz o xəbəri verəndə bizə bəzi əməkdaşlarımız hətta dedi ki, gecədən gəlib pullar. Bəli. Bilmirəm sizdə məsələ nə yerdədir, məncə bir maraqlanın, bəlkə elə şəxsi, yəni sadəcə sizdə də o problem. Hərbi ekspert Ədalət Verdiyevin bir paylaşımı var idi həmin məsələ ilə bağlı. Ermənilər ərazilərimizə necə raket atırmış bu barədə bir xəbəri sizinlə bölüşək. Hərbi ekspert Ədalət Verdiyev tərəfindən yayılan bu görüntülər vətən müharibəsi zamanı əsir düşən erməni silahlının telefonundan götürülüb. Diqqət, görüntülərdə Elbrus taktiki raket kompleksinin bax, atəş anı əks olunur. Önəmli görüntü, daha mən sizə deyim ki, bu Qarabağ müharibəsi dönəmində, 2-ci Qarabağ müharibəsi dönəmində
ermənilərin azərbaycanlılara qarşı törətdiyi cinayətin özləri tərəfindən çəkilmiş sübutu. Bak, görürsünüz, bak, bunu artıq biz çəkəmiş. Bunu özləri çəkiblər, əlimizə keçib və gələcək nəsillərə sübut üçün, saxlamaq üçün, dünyaya göstərmək üçün önəmli video materialdır. Baxırıq, baxırıq, baxırıq. Yəqin ki, atəş anı var burada. Bak, bizə belə raket atırlarmış. Sonra deməsinlər ki, azərbaycanlılar niyə deyə bilməzlər birinci öz torpaqlarımızdır. Amma yəni bizim əməliyyatın keçirməyimizin işğal altında olan əraziləri yəni, qoy bir yana Gəncədə, Bərdədə nə hadisələr törətdilər, necə məsum canları aldılar Allahın cəzaları. Və bu bir daha sübut edir ki, Azərbaycan nə qədər haqlıymış bu əməliyyatları keçirməkdə. Qaynar xəttimizə yazılan mesajlar da var bu borçla bağlı. Gürtəkin xanım Zakatala'dan yazıb ki, borç gülə-gülə gedir, ağlaya-ağlaya qayıdır. Hətta bəzən borç verib borclu vəziyyətə düşənlər də var. Təbii ki, hamıya aid deyil, belə bir mesaj var. Digər mesaja baxıram, salam sabahınız xeyir olsun. Bəli, birindən alıb başqasına verdim, sonra alıb qaytara bilmədim, günahı da məndə qaldı. Borç verəndə də üzümün suyu tökülür, onu alana qədər belə bir mesaj var həqiqətən. Mən anamdan borc almışam, şəkərəm reseptimi almağa, şəkər xəstələrinə pensiya versələr yaxşı olar, deyir hamıya belə bir misal. Şəkər xəstələrinə məncə dərman preparatları... Dərman verirlər, amma əvvəl pensiya da verilirdi, sonradan bəli. Bu yeni meyarlarla əksəriyyətinki kəsildi demək olar ki. Əlbəttə, önəmli məsələdir, valla, yəni bir təqayüd, hansısa bir gəlirin olmasa, çətin məsələdir dolanmaq. Təbii ki, sujetimiz var, kameraya düşən şanslılar, bəxti gətirənlər. Bəli. Baxaq görək onların necə bəxti gətirib. Bir neçə santimetr bəs edir ki, bu qarlı havada kiminləsə maşın üstündə çənə boğaz olmayasan. Şimşək çaxır və bir neçə metr yerini dəyişsəydi, İldırım bu adamı vuracaqdı. Bu qardaşın da vaxtında etdiyi yaxşılıq idi indi qarşısına çıxdı. Məşqçilər həm də qoruyucu mələklərdilər. Fotoqraflar yaxşı kadr tutmaq üçün aylara bu qədər yaxınlaşıblar. Hücum zamanı da özlərini itirmirlər. Bəzən bu boyda səhrada da maşın sürsən bəxtə ehtiyac olur. Hətta nəhayətsiz səmada da bəxt lazımdır. Bəxtin ən çox lazım olduğu yerlərdən biri futbol meydançalarıdır. Sürücü hələ təsəvvür etmir ki, onun necə gözəl bəxti var. Oturub çay içməyə də imkan verməzlər. İdmançının turnikdəki şovsundan sonra şərhi yekunlaşdıraq, bəzi görüntülərə şərhsiz baxaq. Kredit şirkətindən ağla sığmaz addım. Tüm kontakta zəng vurmaqları məncə qanunsuzdur. Azpulmatdan çəkiliş qrupuna təzyiq. Hansı açıqlama istəyirsiniz? Mikrofon salın aşağı.
Sabahınız xeyir olsun, dəyərli tamaşaçılar. Günə doğru da səhər xəbərlərinin vaxtıdır. Sizinlə mənəm Fatma Zahid qızı. Vacib məlumatları diqqətinizə çatdıracağım. Prezident İlham Əliyev Hacı Qabul rayonunda yenidən qurulacaq Şirvan suvarma kanalının təməlini qoyub və çıxış edib. Dövlət başçısı deyib ki, icra ediləcək yeni layihə 230 min hektar əkin sahəsini əhatə edəcək. Bunun böyük hissəsinin yeni suvarılacaq əkin sahələri olacağını qeyd edən dövlət başçısı vurğulayıb. Əgər əvvəlki dövrlərdə bu kanal 8 rayonu əhatə edirdisə, indi 10 rayonu əhatə edəcək və kanalın son nöqtəsi Hacı Qabul gölü olacaq. Hacı Qabul gölü də 10 ildən çoxdur ki, tamamilə quruyub. Kanal istifadəyə veriləndən sonra göl də dolacaq və bunun da təbiətə çox müsbət təsiri olacaq deyə dövlət başçısı belə vurğulayıb. Türkiyə Azərbaycan Universitetinin yaradılmasına dair anlaşma memorandumu təsdiqlənib. Prezident İlham Əliyev bununla bağlı fərman imzalayıb. Anlaşma memorandumu qüvvəyə mindikdən sonra Elm və Təhsil Nazirliyi onun müddəalarının həyata keçirilməsini təmin etməlidir. Xarici İşlər Nazirliyi memorandumun qüvvəyə minməsi üçün zəruri olan dövlət daxili prosedurların yerinə yetirildiyi barədə Türkiyə hökumətinə bildiriş göndərməlidir. Ermənistanla Azərbaycan arasında heç vaxt beynəlxalq sərhəd olmuyor. Bu sadəcə inzibati sərhəddir. Buna görə də sərhədlərin delimitasiya və demarkasiyası lazımdır. Bunu Avropa İttifaqının Ermənistandakı nümayəndə heyətinin rəhbəri Vasilis Maragas deyib. Onun sözlərinə görə ittifaq sülh prosesində fəal iştirak edir. Brüssel Ermənistanla Azərbaycan arasında bütün mübahisələrin sülh yolu ilə həlli prinsipinə sadiqdir. İlk növbədə iki ölkə arasında sərhədin delimitasiyası lazımdır deyə bildirilib. Davam edirik. Gələcək münaqişələrdə maraqlı olmadığını desə də, İran İsraili bundan sonra atacağı səhv adımda daha güclü cavab zərbəsi ilə susturacaq. Bunu İran Xarici İşlər Nazirinin müavini Əli Bageri Kani bildirib. İsrail İrana hücum etməyə cəhd edərsə, İran vaxt itirmədən saniyələr ərzində cavab verəcək. İran prezidenti İbrahim Rəisinin Rusiya həmkarı Vladimir Putinə zəng edib. Kreml yaydığı məlumatda qeyd olunub ki, prezidentlər İsrailin Dəməşqdəki İran konsulluğuna zərbəsindən və Tehranın cavab tədbirlərindən sonra yaxın şərqdəki vəziyyəti müzakirə ediblər. Putin tərəflərin təmkin göstərəcəyinə və qarşı durmanın yeni mərhələsinə yol verməyəcəklərinə ümidvar olduğunu bildirib. İbrahim Rəisi isə İranın hərəkətlərinin məcburi olduğunu və məhdud xarakter daşıdığını qeyd edib. Gələcək eskalasiyada maraqlı olmadığını da vurğulayıb. Türkiyə qəzza zolağı ilə bağlı məsələnin nizamlanması üçün səylərini artırır. Bu məqsədlə ölkənin Xarici İşlər Naziri Hakan Fidan Qətərə səfər edəcək məlumatı Türkiyə mətbuatı yayıb. Bildirilib ki, nazir bu ölkədə Qətər əmiri və Həmasın rəhbərliyi ilə danışıqlar aparacaq. Bundan başqa Ankara Qəzza üzrə İslam Əməkdaşlıq Təşkilatı və Ərəb Dövlətləri Liqasının təmas qrupunun fəaliyyətini canlandırmaq niyyətindədir. Qeyd edilib ki, Qərb ölkələri İsraili dəstəkləsələr də onun İrana qarşı cavab zərbəsi endirəcəyindən qorxurlar. Bununla bağlı narahatlıqlarını Türkiyəyə bildirirlər. Ukrayna prezidenti Volodymyr Zelenski səfərbərlik haqqında yeni qanunu imzalayıb. Sənəd bir aydan sonra qüvvəyə minəcək, deməli, Ali Radanın aprelin 11-də qəbul etdiyi qanun ölkə xaricində olanlar da daxil olmaqla Ukrayna vətəndaşları barədə informasiyanın hərbi komissarlıqlara təqdim olunması, hərbi bileti üzərində olmayanların saxlanılması kimi məsələləri özündə ehtiva edir. Sənəddə göstərilir ki, hərbi komissarlığın çağırışına gəlməyənlər cinayət məsuliyyətinə cəlb olunacaqlar. Müharibə dövründə ən azı 37 min Ukrayna vətəndaşı itkin düşüb. Bu barədə Ukraynanın ambusmanı Dimitri Lubins mətbuat konfransında bildirib. Onun sözlərinə görə bura hərbiçilər, mülki şəxslər, o cümlədən uşaqlar və qocalar daxildir. Və salam, Sadın əsas xəbərlərini təqdim elədik. Növbəti saatda yeni xəbərlərlə qarşınızda olacaq. Prezident İlham Əliyev Hacı Qabul rayonuna yenidən qurulacaq Şirvan suvarma kanalının təməlini qoyub.
Kanalın müasir tələblər səviyyəsində yenidən qurulması və tikintisi, mərkəzləşdirilmiş skada sistemi yaratmaqla su ehtiyatlarından daha səmərli istifadəyə və optimal idarə etməyə, yaşayış məntəqələrinin məişət su təminatının yaxşılaşdırılmasına, 230 min hektar torpaq sahəsinin suvarma yolu ilə təmin edilməsinə, o cümlədən 110 min hektardan çox mövcud əkin sahələrinin su təminatının yaxşılaşdırılmasına və 116 min hektar əkinə yararlı torpaqların dövrəyə cəlb olunmasına, təqribən 346 milyon kub metr su itkisinin qarşısının alınmasına hesablanıb. Hacı Qabul Gölünün ətraf ərazilərinin ekoloji və torpaqların minerativ vəziyyətinin yaxşılaşdırılmasına, yüksək məhsulların əldə olunmasına, iri təsərrüfatlara məxsus əkin sahələrinin suvarma suyu ilə təmin edən nasos stansiyalarının fəaliyyətinin dayandırılmasına və Pirsatçay su anbarının nasos stansiyasının qidalanmasına da imkan verəcək. Amerika Birləşmiş Ştatlarının Maliyyə Naziri Janet Yellen həftə sonu İsrailə qarşı hücumundan sonra İrana qarşı yeni sanksiyalar tətbiq etməyə hazırlaşır. Yellen Vaşinqtonda keçiriləcək Beynəlxalq Valyuta Fondunun illik konfransı zamanı sanksiyaları təqdim edib. Nazir konfransda iştirak edən həmkarları da öz ölkələrinə oxşar addımlar atmağa çağırıb. Elə Birləşmiş Ştatlarda olmuşkən, ölkənin Tesla elektromobil istehsalçısı 140 min əməkdaşından təxminən 14 minini ixtisar etməyi planlaşdırır. Bu barədə kampaniyanın baş direktoru Elon Musk'ın əməkdaşlarına göndərdiyi məktubda deyilir. Biz işçilərimizin 10%-dən çoxunu ixtisar etmək barədə çətin qərar qəbul etdik. Mənim üçün bundan çətin heç nə yoxdur, lakin bunu etməyə məcburuq, deyə məktubda bildirilir. Bu, kampaniyanın son aylar həyata keçirdiyi ikinci ixtisar dalğasıdır. Fevral ayında Tesla rəhbərliyindən komandadakı ən mühüm rolları müəyyənləşdirmək, həmçinin bəzi əməkdaşların effektivliyi nəzərdən keçirmək tələb olunub. Xatırlatmaq üçün qeyd edək ki, Tesla elektromobil zavodu üçün yer axtarmaq məqsədi ilə yaxın günlərdə Hindistana mütəxəssislərdən ibarət qrup göndərməyə də hazırlaşır. Azərbaycan Mərkəzi Bankının bugün olan valyuta məzənnəsinə əsasən 1 dollar 1 manat 70 qəpik, 1 avro 1 manat 80 qəpik, 1 funt sterling 2 manat 11 qəpik, 10 lira 52 qəpik, 1 lari 63 qəpik, 100 rubl 18 qəpikdir. Birjalara nəzər saldıqda qızıl 40 057 manat, gümüş 48,95 manat, platin 1649 manat, palladium isə 1751 manatdır. Neft qiymətlərinə gəldikdə, birjalarda Azerlight markalı Azərbaycan neftinin 1 barelinin qiyməti 97,56 dollar, Brent markalı neft 90,7 dollar, WTI markalı neftin 1 barel isə 85,35 dollardır. Kredit şirkətindən ağla sığmaz addım. Tüm kontakta zəng vurmaqları məncə qanunsuzdur. Az pulmatdan çəkiliş qrupuna təzyiq. Hansı açıqlamaq istəyirsiniz? Mikrofon salın aşağı. Bəli, bir-birindən önəmli məsələlər təqdim etdiyimiz bütün hadisələrə münasibət bildirə bilərsiniz, amma əsas müzakirə mövzumuz borc alıb borc verməklə bağlıdır. Kimə borc alıb, daha doğrusu kimdən borc alıb, kimə borc vermişsiniz ya da buna görə peşman olmuşsunuzmu? Bəli. Yazın dedik, yazanlar var mı? Yazanlar var, borcla bağlı. Xeyli adam yazıb bizə ki, verdiyim borcu ala bilmirəm. Bəlkə siz səslənəsiniz. Biz burdan ad çəkməyəcəyik. Çünki biraz riskli məsələdir. Amma ümumilikdə yazanlar var. Gördün ki, bir adam sizə çox gəlib gedir, bir minvalla borc ver, ona daha gəlməyəcək. Hə, borc versən sonra qaytarmaq lazımdır, tapa bilməyəcəksin. Bu çox dəhşətli bir şeydir borc vermək. Borc almaq ondan da dəhşətlidir. Allah heç kimi borca salmasın. Borc alanda elə istəyirəm ki, kimsə də mənim kimi borcunu fikirləşsin, laqeyd məsuliyyətsiz olmasın. Sumqayıtdan da bir tamaşaçımız yazıb ki, borc verib, borcu da almışam, tövbə etdim, deyir. Çünki edəndə də pis olursan, ən yaxşısı deyir, vermə pis ol. Belə yanaşanlar da başlıyor. Maraqlıdır. Siz də fikirlərinizi yazın gəlsin, biz də Bakının illər sonra ilk dəfə 8 Salman küçəsini göstərəcəyik. Fəzail Bayramov küçəsi. Təhsil Nazirliyinin binasında dəmir yol körpüsünə doğru gedən hissədən söhbət gedir. Ərazidə ilk dəfə olaraq piyada 8-i salınıb. Və küçələrin dəfələrlə təmir olunmasına baxmayaraq, əvvəllər burada səki olmayıb. Eyni zamanda, təəssüf ki, səkidən düşmək üçün panduslar hələ də quraşdırılmayıb. Həmçinin səki ilə kəsişən boru da başqa yerə köçürülməyib. Yəni, orada gördəsi işlər hələ var. Görək, nə vaxt tamamlayırlar? Hər halda yaxşı alınır. Qarda olsa səki var, ən azından var. Bəli. Heç yoxdan yaxşıdır. Anonsu izləyək, sonra bir sujetimiz var. Elə sujetin anonsudur.
MİDA ərazisində maşın bazarı. Qaza basıb gedən ki, maşını test eləyən kimi sonra bilmişik ki, bu satışa qoyulan maşındır. Alverçilər yaşayış məntəqəsini zəbt eləyib. Elmlərə gedirik biz 15 dəqiqə, 10 dəqiqə. İndi gedirəm çatıram elmlərə yarım saat. Bura Mənzil İnşaatı Dövlət Agentliyinin ərsəyə gətirdiyi bir yaşayış kompleksidir və bu yaşayış kompleksində bir sıra problemlər var. Həmin problemlərin bəzilərini məhz indi sırada təqdim edəcəyimiz sujetdə sizin diqqətinizə çatdıracağıq. Sujetdən çıxandan sonra da digər başqa problemlər də var. Hansı ki, biz özümüz də burada həmin ərazidə yaşayırıq. Qonşular da bizdən gözləyirlər ki, biz həmin problemləri dilə gətirək. Hadisənin mərkəzindəyik. Ay, sağ ol. Deməli, burada yaxınlıqda maşın bazarı var. Həmin maşın bazarının bəzi maşın alverçiləri satdıqları maşını gətirib həmin ərazidə kompleks ərazisində saxlayırlar, parking yerlərini zəbt edirlər. Bundan əlavə həftə sonları maşın bazarından çıxan avtomobillər buranı boş yol bilib kompleks ərazisindən keçirlər və bu da onsuz da sıx olan yolları daha da sıxlaşdırır, daraldır. Avtobus sürücüləri narazıdır. Digər orada yaşayan sakinlər də narazıdır. Biz də onların narazılığını eşitmək üçün onlara mikrofon uzatdıq. Nə yaxşı ki, orada tramplinlər çoxdur. Ki, hə, sürəti, düzdür, ondan narazılıq eləyənlər də var ki, addım başı tramplindir. Amma olmasa oranın vəziyyətini təsəvvür belə edə bilmərəm yəni. Bu da ayrı bir problem. İzləyək. İzləyək sujeti, sonra şərhimiz olacaq. MİDA Yasamal Yaşayış Kompleksinin sakinləri maşın bazarından gələn sürücülərin ərazidə ictimai asayişi pozduğunu iddia edirlər. Orada bəlkə də arenda ödəyirlər, bura pulsuzdur deyənə gətirib çaxdılar burada. Maşını çıxardıblar bardiyora, bardiyonun üstündə şəkil çəkirlər. Bardiyoru dağıdırlar, həm də ki, bir də görsük, gəlirlər burada maşın test edirlər. Burada boşluq ərazi var. Qaza basır, gedir orada, maşını yoxluyur ki, gedim, bu maşının nəyi düzdür, nəyi düz işləmir. Usta ilə gəlirlər bura. Gecə vaxtı ümumiyyətlə bir də görürsünüz ki, tam belə anormal vəziyyət yaranır. Bəziləri var ki, yoxluyur. Tormuzları və yaxud da başqa maşının sürətlə sürülən zaman səs gəlib gəlməməsini dəfələrlə mən şahidi olmuşam. Sakinlər onlar üçün nəzərdə tutulan parklanma sahəsinin avtomobil satan şəxslər tərəfindən zəbt edildiyini bildirirlər. Olub ki, günlərlə gəlib maşınlar qalıb orada. Deyirik, görən kimdir, sonra bilmişik ki, bu satışa qoyulan maşındır. Olub ki, bu həftədən qalıb növbəti bazar günü. Növbəti bazar günü gəlib ya satıblar, ya götürüb aparıblar, ya da olub ki, bir dəfə yenə növbəti həftəyə qalıb. Bəzi parkovka olunmuş maşınlara baxsan ki, kimisə maşınlardır, 10-dan 15 dənə. Satdıq üçün gətirib qoyub burada, müştərisi olanda da gətirib burada göstərir. Hətta mən ikinci mərtəbədə qalırım, bir də görsəm pəncərədən eşidirəm. O deyək ki, qardaş, biraz axı yerinə olacaq. Yəni, sövdələşməyən də hətta gəlirlər, buralar deyirlər. Sakinlər bu ərazidən su istifadə edən avtomobil sürücülərinin əraziyə girişinin məhdudlaşdırılmasını təklif edirlər. Komendantlığa bəli, onun müraciətimiz icraya da məktub kimi göndərmişik sakinlər. Hələ ki, bir cavab verilməyib. Təklifimiz oydu ki, şlaqvan məsələsi qoyulmalıdır. Şlaqvan qoysa lap yaxşı olur. Maşın girişinə qadağan qoysun ki, başqa maşın girməsin. Avtobus sürücüləri isə bu şəxslərin eyni zamanda yolda ictimai nəqliyyatın hərəkətinə maniyyə yaratdıqlarını da bildirirlər. Məsələn, biz midiyə düşəndə orada nişan var da, o dayanma durma qadağandır yəni. Gəlir 3 dənə maşın, 5 dənə maşın hər gün orada diyanır. Keçidin üstündə piyada keçidi. Maşınlar yer diyanır orada. Səhər tezdən öndüz meydanın içində maşınlar. İndi maşın bazarı hal-hazırda gedin çəkin düz qrupdadır. Elmlərə gedirik biz 15 dəqiqə, 10 dəqiqə. İndi gedirəm çatıram elmlərə yarım saat. Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin rəsmisi Toğrul Nəsirli qeyd edilən ərazidə mövcud vəziyyətin nəzarətdə olduğunu bildirir. İctimai əsasın qorunması, eləcə də yol hərəkəti iştirakçılarının rahat və təhlükəsiz hərəkətinin təmin edilməsi üçün polis əməkdaşları tərəfindən nəzarət həyata keçirilir. Yaşayış kompleksində nəqliyyat vasitəsi idarə edən sürücülər qaydalara ciddi şəkildə riayət etməli və digər hərəkət iştirakçılarının həyat və sağlamlığını təhlükə altında qoymamalıdırlar. Əks halda qayda pozuntusu aşkarlandığı təqdirdə həmin şəxslər barəsində qanuna müvafiq tədbirlər həyata keçirilir. Əraziyə kənar avtomobillərin gətirilməsinə məhdudiyyətlərin qoyulması təklifinə gəlincə, qurum rəsmisi yol hərəkəti haqqında Azərbaycan Respublikasının qanunun 11-ci maddəsinə əsasən, yolların hərəkət hissəsində sədlərin, şlaqbanların qurulmasının və nəqliyyat vasitələrinin hərəkətinin başqa üsullarla kəsilməsinin, yaxud avtomobil yollarında nəqliyyat vasitələrinin hərəkətinə maneələrin yaradılmasının yol verilməz olduğunu bildirir. Hər yeri hasarlıya getməyəcəksən ki, hər hara qoyasan o şlaqbanları, nə qədər qoyasan.
uşaq banları. Çox ciddi məsələdir əslində. Həmin ərazidə onsuz da yaşayış artıb, əhali çoxalıb, sakinlər artıb. Onsuz da sakinlərin öz avtomobilləri bəzən yer tapmır maşını saxlamağa. Bir də o maşın alverçiləri gətirib orada maşınları saxlayırlar, test edirlər, nə bilim parking park edirlər, parking yerlərini zəbt edirlər. Bu da əlavə sıxlıq yaradır. Orada binaların tikən, sözü gedən şirkət var orada. Həmin şirkətə də müraciət edirik ki, bu məsələdə bir əncam çəksinlər. Bundan əlavə, həmin yaşayış kompleksində bir sıra həllini gözləyən məsələlər var. Bir, orada uşaq bağçaları var binaların altında. Bir neçə uşaq bağçası var, 3-4 uşaq bağçası var, hansı ki, hələ ki açılmır, sakinlər gözləyirlər. Nəyə gözləyirlər? Nəyə gözləyirlər? İçinin bütün əşyalarına qədər hazırdır. Niyə yəni, o ərazidə yaşayırıq, nə qədər aralda aparıb uşaq bağçaya qoyuruq. Oradakı bağçalar... Nəzərdə tutulubsa, nəyə gözləyirik? Müəllim mi çatışmır ki, o ərazinin özündə nə qədər təhsilli mütəxəssis var? Eynən. Eynən. Onların işlə təmin olunması da yaxşıdır. Oradakı... Hərçənd bu imtihanla baş verir. Bu oradakı bağçalar açılsın, bir. İkincisi, orada ticarət mərkəzinin arxasında meşə tipli baxımsız bir yer var. Ora meşə tipli park olmalıdır. Əslində təsdiq olunub artıq o layihə. Sadəcə niyə icrası gecikir? Ora bir park olsun, insanların ehtiyacı var bu parka. İki. Üçüncüsü, alternativ yola ehtiyacı var orada. Həmin o Qanlı Göl deyilən ərazinin yanından düz Yasamal Şərifzadə küçəsinə çıxacaq birbaşa alternativ yola ehtiyacı var. Əslində layihədə həmin yol da təsdiqlənib. Ham orada ev alarkən, ev satarkən göstərirlər ki, bu olacaq. Amma artıq biz, mən 2 ildir oradayım, hələ ki, o yoldan əsər əlamət yoxdur. Həmin yol niyə gecikir? Alternativ yol olsa, maşın sıxlığı da xeyli dərəcədə azalmış olar. Bu üçüncü məsələ və dördüncü məsələ də orada olan, mən burada qeyd edirəm, 9 və 10 nömrəli avtobuslarında gec gəlməsi əlavə orada yaşayan sərnişinlər üçün bezdirici məqamdır. Bunu da dönə-dönə demişik, bir daha xatırladım. Daha bir bezdirici məqamda mən deyim, o məşhur orada alış-veriş mərkəzi var. Onun yanından keçən hissə çox dardır və orada gəlib necə gəldi avtomobil saxlayırlar. Bəli, o da bir ayrı məsələ. Avtobuslar da gedir. Yəni, fərdi avtomobillərlə də o ərazidən keçməli olursa. Baxırsan ki, bu ağıl var, məntiq var, orada neyim avtomobil saxlayırsan Elxan, ki? Elxan var, bu səhifələrin admini çox fəal sakindir. O dəfələrlə bu məsələni ictimailəşdirir, yenə də bəzi sürücülər təəssüf ki, məsuliyyətsiz davranırlar. Biz belə. Özümüz də oranın sakini olduğumuz üçün problemləri yaxından bilirik, şahidik. Ona görə də belə ürəklə təqdim edirik ki, bu ərazinin problemləri həllini tapsın. Ümid edirik ki, həm şirkət, həm də dövlət qurumları bizim sözümüzü eşidəcəklər. İnşallah. Təbibdən sürücülərə müraciət var. Həmin xəbərlə davam edəcək. Təbib sürücülərə müraciət ünvalayıb, müraciət sürücüləri təcili yardım avtomobillərinə yol verməyə çağırır. Yollarda təcili yardım avtomobillərinə yol verməyin zəruri və həyati əhəmiyyəti olması diqqətə çatdırılır. Hərçənd bunu deməyə ehtiyac olmamalıdır deyə düşünürəm. Yəni, söhbət əgər həmin ərazidən təcili yardım avtomobili gəlirsə, o insanın özündə olmalıdır ki, yol verim getsin də. Burada dəqiqələrin, saniyələrin hökmü var. Yenə də bir müraciətə ehtiyac duyurlar. Bəzən bəzi sürücülər... Vaxt-vaxt yada salmaq lazımdır. Bəzi sürücülər, məncə, ümumiyyətlə, normal ağlı başında olan sürücü yol verir, mümkün qədər. Mən də onu deyirəm də. Yəni, qabağı boşdursa ya və yaxud da maşını kənara çəkmək imkanı varsa, bunu etməməsi insanlıqdan kənar olar. Əksiz olur, o fürsətdən istifadə edib, o təcili yardım zonunun arxasınca sürənlər də olur. Maraqlı video çıxdı, bir şəxsiz izləyək bunu. Kredit şirkətindən ağla sığmaz addım. Tüm kontakta zəng vurmaqları məncə qanunsuzdur. Az pulmatdan çəkiliş qrupuna təzyiq. Hansı açıqlama istəyirsiniz? Mikrofon salın aşağı. Hansı açıqlamanı istəyirsiniz? Mikrofonu salın aşağı deyir bizə. Özünü mühafizə xidmətinin rəhbəri kimi təqdim edən şəxs. Birazdan biz açıqlama verəcəyik həmin məsələ ilə bağlı. Mövzumuza nələr yazırlar? Borc vermək, borc almaqdan danışırıq. Xeyl adamın da borcu da var. Borc verib borcunu ala bilməyənlər də var. Salam, sabahınız xeyr olsun. Borc vermişəm, ala bilmirəm. İstəyəndə düşmən olmuşam. Ona görə də yoxdur demək hamısından yaxşıdır. Belə yazırlar. Deyir ki, mən qardaşımdan borc istədim, verdi. Amma borc kimi vermədi. Allah belə qardaşları qorusun.
O mənə ata əvəzi böyük qardaşdır, Balakəndən İlham bəy yazıb. Nə gözəl. Belə edə bilirsə nə gözəl. Amma siz də qardaşdır deyib şey eləməyin, yəni hər dəfə eləməyin. Bir dəfə də əvəzini çıxın yəni. Böyük məbləğdə borc verməmişəm, amma verdiyim borcu unutmuşam. Çünki qaytarılacağını gözləməmişəm. Qaytarıblar, amma sağ olsunlar. Belə yanaşan da var. Nə gözəl. Bəxti gətirmişlərdənsiz. Kürdə batan ata və qızın axtarışları ilə bağlı xəbərlə davam edəcəyik. Kürçayın Ağcabədi rayonunu Nəcəf Qulubəyli kəndi ərazisindən keçən səsində batdığı ehtimal olunan 1993-cü il təvəllüdlü Süleymanlı Vaqif Tahiroğlu və 2018-ci il təvəllüdlü Süleymanlı Səma Vaqif qızının axtarışları davam etdirilir. Xüsusi riskli xilas etmə, kiçik həcimli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətlərinin və Qarabağ regional mərkəzinin qüvvələri tərəfindən intensiv şəkildə axtarış xilas etmə əməliyyatı həyata keçirilir. Görüntülər sosial şəbəkələrdə tez-tez paylaşılır. O suyun kənarında ana dayanıb, həyat yoldaşından xəbər gözləyir, balasından xəbər gözləyir. Adamın ürəyi parçalanır. Özü də bu ərazidə, ümumiyyətlə Kürdə, bu mərkəz aran rayonları ətrafında Kürdə bir balaca uşaq uzun müddətdə Xoşqədəm xanımın verilişində axtarılırdı. Rasimin axtarışları heç yəni nəticə verməmiş bir başqa belə bir ailənin faciəsi adamın ürəyini parçalayır. Həqiqətən nə deyəcəyini bilmirsən. Batıb deyə belə iddialar sürülürdü. İddiası, ona görə də suda axtarılırdı da yəni. Addım axtardılar, tapa bilmədilər, o sudan çıxmadı. İndi görək cavab hələ də axtarışı gedir yeri gəlmişdən Rasimin də. Beləcə də bu Kürdə batan ata və qızının da axtarışları davam edir. İnşallah bir xeyir xəbər çıxar. Nə deyək, əlimizdən başqa nə gəlir? Ümid etməkdən başqa əlimizdən heç nə gəlmir. Günün kriminal xəbərləri ilə davam edək, sonra yenə buradayıq. Tərtərdə 35 yaşlı İsrafil Həsənovun idarə etdiyi VAZ-2107 markalı mini avtomobili ilə 49 yaşlı Rövşən Əliyevin idarə etdiyi BMW markalı mini maşını toqquşub. Hadisə nəticəsində xəsarət alan VAZ-ın sürücüsü xəstəxana yaparlarkən yolda ölüb. Digər sürücünün isə tibb müəssisəsində müalicəsi davam etdirilir. Ucarda Qazaq istiqamətində hərəkətdə olan Mişar daşı yüklü KAMAZ-la Mercedes markalı mikroavtobus və Mercedes markalı mini maşını toqquşub. Nəticədə 50 yaşlı Cavahir İsmailova və 48 yaşlı Zaur Cabbarlı müxtəlif xəsarətlərlə rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Tovuzda 23 yaşlı gənc bıçaqlanıb, hadisə rayonun Aşağı Quşçu kəndində qeydə alınıb. Yaralı Ağarıza Rızayev dərhal xəstəxanaya çatdırılıb, əməliyyat olunub, müalicəsi davam etdirilir. Faktla bağlı araşdırma aparılır. Gəncə şəhərində 36 nömrəli tam orta məktəbin şagirdləri arasında sanitar qovşaqda tənəffüs zamanı dav olub. 9-cu sinif şagirdi Əziz Vəliyev sinif yoldaşı Oruc Quliyevin ayaq nahiyəsinə kəsilmiş şüşə parçası ilə xəsarət yetirib. Gəncə şəhər Baş Polis İdarəsində müvafiq araşdırmalar başlanılıb. Masazır qəsəbəsindəki evlərin birindən 8900 manat pul və 85000 manat dəyərində qızıl zinət əşyaları oğurlanıb. Polis əməkdaşlarının keçirdikləri tədbirlərlə oğurluq əməlində şübhəli bilinən Abbas Tağıyev müəyyən olunaraq saxlanılıb. Araşdırma aparılır. Masazırda narko ambar kimi istifadə olunan ev aşkar edilib. Keçirilən əməliyyatlarla paytaxt sakini Rəşad Adıgözəlov və tanışı Ağakərim İsmailov Abşeron rayon ərazisində saxlanılıb. Onlardan və Masazır qəsəbəsindəki narko ambar kimi istifadə etdikləri evdən 20 kg marihuana, 2 kg heroin və 2 kg psixotrop maddə metamfetamin götürülüb. Adıgözəlov və İsmailov narkotikləri sosial şəbəkələrdə tanış olduqları İran vətəndaşı vasitəsilə əldə etdiklərini və paytaxt ərazisində müxtəlif yerlərə çatdırmaq üçün razılaşdıqlarını bildiriblər. Rusiya sülh məramlıları Qarabağı bir dəfəlik tərk edir. Onların ötən dövrdəki fəaliyyəti necə qiymətləndirilir? Dələduz vasitəçilərin toruna düşənlər. Sosial yardım hansı hallarda təyin olunur? Az sonra günə doğru da. Məsələlərlə bağlı telefon bağlantılarımız da olacaq. Elə sizin üçün qalanlıq, qalan məqamları aydınlıq gətirməyə çalışacağıq. Hələlik isə xəbərlərlə davam edirik. Mesajla davam edək. Bir neçə mesaja baxım, çünki yazanlar da var. Mənim oğlum bacımdan dostu üçün 3000 manat aldı deyir. Verdi borca. 3 ay sonra oğlumun dostu burun əməliyyatında vəfat etdi. Allah rəhmət eləsin. Allah, indi həmin borcu oğlum ödəyir bacıma məcbur. Belə bir mesaj var. Bir tərəfdə faciə var, bir tərəfdə borc alıb, indi də borcu məcbur, özü qaytarmağa məcbur olan insan var, nə deyəcəyini bilmirsən həqiqətən. Çox sağ olun, bizim problemləri həll etməyə çalışırsınız. İmtiyazlı pensiyalar hələ də ödənilməyib, belə bir mesaj var.
hesablarla bağlı. Mənim anam da yazdı ki, o da alınır. Hmm, deməli, hələ gecikmələr var, almayanlar var imiş. Niyə deyirlər bəs hər kəsə ödəniləcək? Bilmirəm ki, valla. Yəqin ki, nəsə gecikmə var, biz dəqiqləşdirməyə çalışacaq. Çünki bilirsiniz, bəzi insanlar var ki, bu təqaüdlə kredit ödəməlidirlər və banklardan hansısa pul alanda ona dəqiq tarix istəyirlər də. Bu, pensiya vaxtlarına uyğun vaxt seçiblər ödənişlər üçün. Gecikmələr olanda da hamı üçün problem yaşanır. Əlbəttə. Səbəbi heç olmasa bilsəydilər ki, niyə gecikib? Qəbələnin Tikanlı kəndindən Həziz Cabbarov mesajını da oxuyum, xəbərlə davam edək. Mən borc istəmirəm heç kimlə, varım-varımla bərabər yoxa da qanun olmağı bacarıram. Amma məndən borc istəyənlər olur, mən də əsirgəmirəm, çünki dostlar, yoldaşlar da onlar da etibar etdirmirlər, vaxtında qaytarırlar. Çox gözəl. Dilənçinin yığdığı pulların miqdarı şoka saldı. Türkiyənin Diyarbəkir vilayətində dilənçiliklə yığdığı pulunu bütövləşdirmək istəyən kişinin görüntüləri hər kəsi təəccübləndirib. Kadrlar bu hadisəni görən sakinlərdən biri tərəfindən çəkilib, görüntülər Sur rayonunun turistik məkanında qeyd alınıb. Kişi hər gün burada dilənir və sonra da pulu kafelərin birində bütövləşdirərək evinə gətirilmiş və video sosial şəbəkələrdə virus sürəti ilə yayılıb. İstifadəçilər kişinin əlindəki qalaq-qalaq puldan heyrətə düşdüklərini bildiriblər. Vay, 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 vay. Valla, təbliğat kimi çıxmasın. Dilənənlər daha çox qazanır. Dilənənlər necə qazanırlar ilahi? Nə bilim, valla. Valla, məncə ən çətin peşələrdən biridir. Adam borc istəyəndə, indi borcdan da danışırıq, borc istəyəndə məcburiyyət qarşısında qalıb. Utandığından bilmir ki, neynəsin də. Hələ də kimdənsə əl açıb dilənmək, nə bilim, valla. Əli sağ, ayağı sağ, bəzən baxırsan, şoka düşürsən. Adam deməyə söz tapmır, həqiqətən. Elə bu yaxınlarda sənə axtarıram verilişində bir xanım gəlmişdi, o da dilənməklə məşğul idi. Deyir, 100 min pulumu qızım xərcləyib də, onsuz da ictimailəşib deyə belə rahat danışıb. O da dilənərək yığıb 100 mini. Hə, mən onu deyirəm. Harada belə, Toçqasara duran, gedək qoşula bana bizdə, kreditimiz adımızı bağlayaq, belə şey olar. Yəni, valla, nə bilim, valla, adam demək. Nə bilim, valla. Amma bir xəbərlə də davam edək. Kopenhagen'də çox dəhşətli bir hadisə baş verdi. Bjørsen birjasının tarixi binası yandı dünən. Ürəyim ağrı-ağrı izləyirdim həmin görüntüləri. 400 yaşlı binanın qülləsinin dağılmasına səbəb olub, hazırda fond birjasının ətrafı mühasirəyə alınıb. Daha doğrusu dünən mühasirəyə alınmışdı. Binadakı insanlar təxliyə ediliblər. Yanı söndürən hadisə yerində müdaxilə etdilər. Bu bina Danimarkanın simvolu hesab olunur. Kopenhagen'in 1625-ci ildə inşası başa çatmış bir binadır. Tarixi binanın bu şəkildə yanması. Biz Notre-Dame-ın yanmasını görmüş adamlarıq. Bjørsen birjasının tarixi binasının yanması nəyə yarar, hə? Amma bərpə edəcəklər təbii ki, sadəcə adam təəssüf edir tarixi tikilinin yanılmasına. Əsas odur ki, insan etkisi yoxdur. Ancaq buna ümid eləmək olar, buna sevinmək olar. Mesajlara baxıram, nələr yazırlar. Günün ən aktual problemidir, dostlarıma borc vermişəm, əl tutmuşam, ancaq geri istəyəndə düşmənə çevrilmişəm. Hətta telefona da cavab vermədikləri olur. Bəli, kimi görmək istəmirsən, ona borc verir. Çingiz bəy yazıb bu mesajı bizə. Biz də borc alırıq, amma hamı qaytarmırıq. Borc yiyəsi də istəyəndə deyirik, verməyəydin. Günün etirafı. Yox, özün demir, yəni deyir, bizdə deyir belədir, borc alırıq, sonra da qaytarmırıq. Ümumilikdə deyil. Şoka düşmüşdüm ki, buraya etiraf gəldi. Yox, Ağcayazı kəndindən salamlar göndərir bizə. Əleyküm salam. Bəli, deyir, hazır ki, vəziyyət elədir ki, borc vermək mümkünsüzdür, deyir. Əgər kiməsə ürək yanıb kömək edilməsi istənilirsə, bu halda borcu verib unutmalısan. Çünki Allah onun insafına qalır, deyir o. Haqqın olan pulu ala bilmirsən, bəzən elə üzsüz insanlarla rastlaşırsan ki. Bir də iş görüb işinin pulunu ala bilməyənlər var. Gördüyü işin, zəhmətin pulunu. Adətən bu tikinti, mənzil, təmir işində işləyən insanlar olur. Çox gecikdirilir onların pulları filan. Belə şikayətlər də gəlir bizə. Qısa fasiləmiz var, sonra yenə birlikdəyik. Rusiya sülhməramları tam və birdəfəlik gedirlər. Rusiya hərbçilərinin Qarabağdakı fəaliyyəti nə ilə yadda qaldı? Diqqət, dələduz vasitəçilər peyda olub. Ünvanlı sosial yardım almaq istəyənlər nə etməlidir? Az sonra günə doğuda. Hmm,
önemli meselelerdi. İster ünvanlı sosyal yardımla bağlı, isterse de bu sülh məramlılarının Qarabağ ərazisini tərk etməsiyle bağlı meseleler bir qədər sonra müzakirə edəcəyik. Amma indi bir son dəqiqə xəbərini təqdim eləmək istəyirik. Bəli. Bir xəbər aldıq. Sabiq millətvəkili Hacı Rəcəbli 76 yaşında vəfat edib. Belə bir xəbər var Azərbaycan mediasında. Onun nədən dünyasını dəyişdiyini bilmirik, amma xəbər ildırım sürəti ilə yayıldı. Bu səhər, bugün vəfat edib deyirlər Hacı Rəcəbli. Allah rəhmət eləsin. Məsələ ilə bağlı, yeni bir açıqlama olarsa, detallar məlum olarsa, onu da sizinlə bölüşəcəyik. Hacı Rəcəbli 25 oktyabr 1947-ci ildə Lənkəran rayonunda dünyaya gəlib. 1-ci və 5-ci çağırış Azərbaycan Respublikası Milli Məclisinin deputatı, Əmək və Əhalinin Sosial Siyasət Komitəsinin sədri, Azərbaycanda ilk siyasi elmlər namizədi, siyasi elmlər doktoru və professor olub. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Və davam edirik mesajlarımızla. Mesajlarla davam edək. Bir neçə mesaj oxuyum, sonra önəmli xəbərimiz olacaq. Salam, sabahınız xeyir olsun. Bu borc pul verməklə bağlı yazıq ki, əl tutmaq əlidən qalıb, borc pul vermişəm, neçə aylarda ala bilmirəm. Deyəndə ki, pulunu ver, deyir, yoxumdur, olanda verəcəm, buna nə ad verəsən, deyir. Verib pis olunca, vermə pis ol. Elmirə xanım yazıb bu mesajı bizə. Bir də Azpulmatdan bizə mesajlar var ki, o da deyir, bir cürcə problemdir, deyir, deyir kontaktımızda nömrə qalmayıbdır, hamıya zəng edirlər, adam deyir, çox bərbad vəziyyət yaranıbdır, onlarla bağlı bir şeylər edin, deyir. Elə bununla bağlı sujet bizə çox saylı müraciətlər gəlmişdi əslində bu az pulumatla bağlı. Deməli, hansısa tətbiqi telefona endirəndə bilirsiniz, ora bir cümlə gəlir, icazə verirsinizmi sizin telefonunuzdakı məlumatlara başqaları çatsında, yəni başqalarına erişilsində, çatsın. Türk dilində desək, çatmaq istəyirlər həmin məlumatlara. Bu Azpulmatın proqramını da hansısa vətəndaş telefonuna yükləyəndə belə bir sorğu gəlir ki, icazə verirsinizmi ki, telefonunuzdakı məlumatlara əl çatan olsun? Siz də əgər pul götürməlisinizsə, lazımdırsa, məcbursuz icazə verməyə. Amma oturub orada heç kim o bəndləri oxumur ki, nə var, nə yox. Bütün hallarda orada nə yazılırsa yazılsın, əgər mənim bir vətəndaş olaraq icazəm yoxdursa ki, mən rahilə zamin dayanmışam, bunu məndən şifahi şəkildə ya da yazılı şəkildə Bəli. İstəmirlərsə, Bəli. Heç kimin haqqı yoxdur ki, mənə zəng eləyib rahilin borcuna görə narahat eləsin. Amma təəssüf ki, Azpulmatda belə bir üsul var. Deməli, insanlar bu proqramı telefonlarına endirir, qeydiyyatdan keçirirlər. Dərhal həmin proqram vasitəsilə həmin vətəndaşın telefonunda nə qədər nömrə varsa, hamısını ələ keçirirlər və gecikmə olduğu verən, halda... Vermirsə, gecikirsə, həmin adamın kontaktında əlaqəmin adam varsa, hamıya bir-bir yazıb, zəng eləyib, narahat edirlər ki, nə bilim, boşanmış həyat yoldaşının xalasının oğluna, kimlərə zənglər gedir ki, filan kəsin borcunu siz ödəməlisiniz. Qardaş, niyə? Bəlkə bir öhdəlik götürmüşəm, bəlkə zəng vurub məndən icazə almışsam, bəlkə bir sənədi imzalamışam. Nə məsələdir də? Hardandır bu rahatlıq ki, sən məni narahat eləyirsən? Sənin hüquqların mənim hüquqlarımın başladığı yerdə bitir. Əgər mən bu icazəni verməmişəmsə, sənin də haqqın yoxdur məndən bu məlumatı alasan. İndi sujeti izləyək. Bizim əməkdaşlar bir söz var ya, oğru elə qışqırdı, doğrunun bağrı yarıldı. Bizim əməkdaşlar sonra... çəkiliş qrupu olaraq ora yollandıq və xoşa gəlməz vəziyyətlə də qarşılaşdıq. Anbaan sizə göstərəcəyik. Azpulmatdan təxminən 500 manat kredit götürən Həmit Həsənov ödənişi 3 ay gecikdirdiyi üçün hazırda şirkətin ondan 1200 manata yaxın pul tələb etdiyini bildirir. Faiz hardasa belə baxanda günə 8-10 manat faiz gəlir. Yəni bu faiz də heç bir yerdə məncə görülməmiş bir şeydir. Hansısa bir qrafika bölərək ayda 100-150 manat təklif etdim. Onlar buna razılaşmadılar. Yalnız tam ödənildikdən sonra nömrələrə zəng etməyəcəyini bildirdilər. Şikayətçi bildirir ki, şirkət əməkdaşları onun mobil telefonundakı bütün mobil nömrələrini əldə edərək bir-bir hamısına zəng etməyə başlayıb. Kontaktda nə qədər adam varsa hamısına bir-bir yığıb mənim onları zamin qoyduğumu söyləyirdilər. Halbuki bunlar hamısı yalandı, cəfəngiyyatdı. Yalnız orada proqrama giriş olanda 3 nəfərin adını göstərir. Rahatçılıqdır da, yəni ana, ata və qardaş və yaxud da dost. Amma bütün kontakta zəng vurmaqları məncə qanunsuzdur.
Sosial şəbəkələrdə qısa bir axtarış nəticəsində bəlli oldu ki, Həmid Həsənov oxşar vəziyyətlə üzləşən yeganə şəxs deyil. Yüzlərlə insan sadəcə mobil telefonuna adi tətbiq yükləyərək bu şirkətdən kreditə pul alıb. Onun ödəmə şərtləri və razılıq verdikləri müqaviləni isə sonuna qədər oxumayıblar. Nəticədə həm onlar, həm də qohum tanışları problemlə üzləşib. Məsələni aydınlaşdırmaq üçün Aspulmat tətbiqini yükləyib qeydiyyatdan keçdik. Şərtlərdə həqiqətən də gecikən hər gün üçün borcun 1,75% məbləğində cərimə hesablanacağı qeyd edilib. Elə ilk andan bütün kontakt məlumatlarının əlçatanlığı üçün icazə istədilər. Bu anda qeydiyyat prosesini dayandırdıq. Amma fərqli nömrələrdən zənglər gəlməyə başladı. Şərtləri qəbul etməyib tətbiqi silsək belə, zənglər davam etdi. Aspulmatın əməkdaşları bizimlə əlaqə saxlayaraq, niyə kredit götürməkdən imtina etdiyimizi soruşdular. Bunun nə qədər etik və qanuni olduğunu aydınlaşdırmaq üçün Aspulmatın ofisinə yollandıq. Lakin şirkətdə heç də xoş qarşılanmadıq. Siz ondan niyə üçün səlahiyyət şey çəkirsiniz belə formada? Niyə çəkirsiniz bu formada? Bir nəfər çıxıb bizə açıqlama versin. Hansı açıqlama istəyirsiniz siz? Girin internetin sayta girin baxın da. Xanım xahiş edin mikrofon salın aşağı. Mən qonaq gəlmişəm, heç bir işim yoxdur burada. Burada işləmirsiniz? Xeyr, mənim də başqa işim var burada. Niyə onda? İşləyirəm, bəli işləyirəm, mühafizənin rəisiyəm, bəli. Lakin bu insidentdən bir neçə saat sonra əlaqə saxlayıb, açıqlama vermək istədiklərini bildirdilər. Göndərdikləri açıqlama isə müştərilərin çox vaxt oxumadan razılıq verdiyi onlayn müqavilənin bir bəndi oldu. Həmin bəndə əsasən borcalan bildirir ki, o kreditora proqram təminatı vasitəsi və öz mobil telefon kitabçasındakı şəxslərin əlaqə nömrələrinə daxil olmaq və saxlamaq hüququnu verir. Əgər borcalan bu müqavilənin tələblərini pozarsa və dərhal müraciət etmək zərurəti yarandığı təqdirdə, borcalan kreditora telefon kitabçasında qeyd olunan şəxslərin əlaqə nömrələri və əlaqə saxlamaq icazə verir. Amma hüquqşünas Sudef Rəhimov deyir ki, kimsə rəsmi zaminlik müqaviləsi imzalamayıbsa, başqasının borcuna görə ona zəng edib narahat etmək yol verilməzdi. Kimisi başqasını narahat edirlərsə və müqavilə orada həmin o müqavilə nəzərdə tutulmayıbsa, Cinayət Məcəlləsinin 308.2-ci maddəsi ilə təmizlənir Azərbaycan Respublikasının Cinayət Məcəlləsinə əsasən. Məsələnin həllinə gəlincə isə tərəflər öz aralarında ortaq məxrəcə gələ bilmədiyi üçün şikayətçilərin məhkəməyə üz tutmasına ehtiyac yaranır. Hər hansı bir müştəri orada narazı olaraq, bunların hüquqi ünvana rəsmi olaraq pretenziya məktubu göndərməlidir, müraciət etməlidir. Həmin mübahisə, yəni qarşılıqlı razılaşmaya əsasən öz həllini tapmadıqdan sonra şəxs tərəfindən məhkəməyə müraciət oluna bilər. Vətəndaşlara ehtiyatlı olmağa, imzalamazdan əvvəl müqavilənin şərt və tələblərini diqqətlə oxumağa çağırırıq. Birincisi, heç kim kefindən gedib kimisə qapısını döymür. Bizim işimiz bizə gələn müraciətləri araşdırmaqdır. Sizin də borcunuz bu müraciətlərə aydınlıq gətirməkdir ki, nə məsələdir? O qanunda siz nə tutmuşsunuz, o maddədə nə nəzərdə tutmuşsunuz bilmirəm. Amma əgər mənim icazəm olmadan siz məni zamin kimi, zamin yerinə qoyub narahat edirsinizsə, əlbəttə ki, mən də şikayət eləyəcəm. Ya da vətəndaş özü bununla bağlı hansısa bir problemlə üzləşibsə, məncə getsin məhkəməyə müraciət eləsin. Bu bir. İkincisi, siz o tətbiqi belə deyək də, istifadəyə verəndə ya da həmin şərtləri qoyanda bilirsiniz ki, sizdən pul alanlar hansısa bankdan, çünki o faizlər o qədər yüksəkdir ki, əgər biz onsuz da bank faizlərinin nə qədər yüksək olduğundan dəfələrlə danışmışıq da, həmişə deyirik ki, bankdan kredit alanda faizlər yüksəkdir. Sizinki də ondan artıqdırsa, deməli, insanlar çarəsizlikdən sizə üz tutur. Yoxsa gedib bankdan alar. Bankdan ala bilmirsə, deməli, onun hansısa bir problemləri var ki, bank ona kredit Əlbəttə vermir. Ki. Banklar daha ətraflı araşdırır. Bəli, bəli, gəlirmi, bəli, çıxarını, problemli adamı ödəmə qabiliyyətlidirmi, qabiliyyətli deyil. Bundan əvvəl ödəyibmi, ödəməyibmi? Bu bütün bu məqamları daha dəqiq araşdırır, ondan sonra açıqlama verir. Doğru. Və siz bu qədər rahat əl çatan eləmişsinizsə, bunları da nəzərə almalısınız ki, sizin ödənişləriniz gecikəcək. Bu da digər tərəfi. Bir məsələ də var ki, kiminsə boğazından yapışmaqla deyil, əgər o 300 manatı qaytara bilməyibsə, siz onu 1200 yox, 2200 eləsiniz də, 3300 eləsiniz, onu qaytara bilməyəcək. Onu kompromisə getmək lazımdır ki, adam sənə deyir ki, bunu hissə-hissə bölüm, ödəyim, ödəmirəm demir ki, 1200 pulu hardan tapın, 300 manatı vaxtında tapa bilməyib bu adam səndən kredit borc götürüb. İndi 1200 manatı ümumi götürüb hardan versin səni?
absurd yani, bir belə bir şirkət quranda ümumiyyətlə bir belə bir yəni kredit banka olmayan kredit təşkilatı formalı bir şirkət quranda bu məsələləri düşünmək lazım idi ki, sabah belə olanda nə edəcəyik? Cəmaatın bir-bir kontaktına girib adamları narahat eləmək qəti yol verilməyə. O kontaktlara girmək o qədər sizə əl çatandır deyə dünən bu sujetdən sonra hiss elədik. Əliniz başqa yerlərə də uzanır. Zənglər gəldi bu sujet efirə getməsin deyə. Daha kimlərə zəng vurmamısınız? Halbuki bir normal açıqlama versəydi seçmişsələ bu qədər uzanmazdı da. Neyini? Biz hansısa problemi hansısa şəxsi maraqlara görə çəkmirik. Və sizin əlinizin gedə biləcəyi o kontaktlardan əlavə, yəni bilirsiniz o cibə girmək məsələsi var da, hətta təhdid eləyiblər orada Məryəmi ki, kənara çəkib deyiblər ki, səni işdən çıxaracaq. Hədə qorxu gələ bilər ki, hə, belə hədə qorxu da gəlir, işindən olmaq istəmirsənsə bu sujet efirə getməsin, çəkməyin. Mən 12 ildir bu televiziyada çalışıram. Birincisi, adı nə olursa olsun, adı dəyişib düzdür, amma rəhbərlik dəyişməyib. Mən hələ burada görməmişəm ki, rəhbərlik hansısa işçini kiminsə qabağına versin. Yəni, bu cür işlər əlbəttə ki, birinci dəfə deyil biz rastlaşırıq. Sonuncu da olmayacaq. Amma bunu bilin ki, sizin edə biləcəyiniz və etməyə biləcəyiniz məsələlər var, işlər var. Və biz hansısa bir qanunsuzluğa yol verməmişik. Cəmaat sizdən şikayət eləyir. Bax, indinin özündə nə qədər mesaj gəlir. Bax, qəbələdən yazın. Biz bir öz gördüyünüz işi sorğu sual eləyin, bir açıqlama verin ki, bu qədər adam niyə narazıdır sizdən? Oturun bir məsləhət məşvərət eləyin, sonra cəmaata bir nəsə söz deməyə üzünüz olsun. Bu məsələni diqqətdə saxlayacaq, qarşı tərəfdə mövqeyini işıqlandırmağa hazırıq, yetər ki... Hazırıq deyəndə gözləmişik. Hədə, yəni... 2 gün, 3 gün deyə bu sujet çəkilən. Açıqlama verəcəyi, verəcəyi, verəcəyi. Nə oldu, nə qədər gözləməliyik ki biz sizi? Əvəzində ona buna zəng elətdirirlər kanala. Qısa fasiləmiz var. Qaydacaq studiyaya. Bir daha sabahınız xeyir. Günə doğrunun sadiq və təsadüfi tamaşaçıları. Biz qaldığımız yerdən davam edirik. Müxtəlif bölgələrdə mesajlar var. Sabirabadın Axtaçı, Yuxarı Axtaçı kəndindən Zülfü bəy yazır ki, bir neçə gün öncə yazmışdım ki, Wi-Fi-nin dirəklərini gətirib kəndə töküblər, iş getmir. Sizə kəndin adından minnətdarlığımızı bildiririk ki, siz yazılan mesajı səsləndirəndən sonra işlə başladılar. Nə gözəl. Bir qaldı deyək, kəndin tip məntəqəsi, o da olsa əli olar. Tip məntəqələri ilə bağlı da çox ciddi problemlər var. Xüsusilə ucqarlarda bunu həmişə demişik. Kənddə hamıdan çox lazımdır. Allah uzaq eləsin. Əlini kəsən olur, nə bilim, başına bir iş gələn olur. Bunu şəhər mərkəzinə çatdırana qədər xeyli vaxt tələb, ya da havalar isinəndə ilan, nə bilim, o qədər problemləri var ki, kəndlərdə həqiqətən də iş ağırdır. Ona görə də çox xahiş edirik. Bu kəndlərdəki tip məntəqələri məsələsinə bir əməlli başlı nəzər yetirir. Çoxsu sovetlər dönəmindən qalan məntəqələrdir. Nə içində bir tip bacısı tapırsan, nə bir həkimi var. Nə dərmanı var. Nə iynəsi, nə dərmanı. Çoxsunun binası da bərbad vəziyyətdədir. Həqiqətən, ən çox yəni belə təmirə ehtiyacı olan yerlər tip məntəqələridir. Astaranın Təngəritü kəndindən də Orxan müəllim yazır bizə ki, bankomatın olmamağından çox əziyyət çəkirik. Kəndlərdə bankomat məsələsi də ayrıca problemdir ki, hamı rayon mərkəzində... Hər kəndə düzə-düzə gedə bilməsəsə, heç olmasa 3-4 bir arada olan kəndləri bankomat qoysaz, pis olmaz. Çünki insanlar gedirlər, saatlarla növbələr gözləyirlər, bu eyni vaxtda verilir deyə özdə bu pensiyalar, təqaüdlər. Məcburdurlar, kredit ödəməlidir, hamı almalıdır. Gedirlər, axşama qədər bankomatın qarşısında gözləyirlər, ya bankomatda pul qutarır, ya xarab olur. Bir də səhəri gün rayon mərkəzində, hamısı da xərcdir axı. Əlbəttə xərcdir, əlbəttə xərcdir. Ona görə də bu bankomat sayının artırılması, heç olmasa uzaq kəndlərin bir neçəsində bir bankomat təşkil eləmək məncə çətin olmaz. Əlbəttə. Xəbərlə davam edəcəyik. Kişilərə pis xəbər var. Nişan üzvlərində görün nə yerləşdirirlər. Nə yerləşdirirlər? Kişilərə pis xəbərdir. İndi baxaq. Deməli, Xiaomi şirkəti Black Shark ağıllı üzük hazırlayıb. Əvvəllər oyun cihazlarının hazırlanmasına önəm verən şirkət artıq üzük məsələsinə də rəqabətə girir. Hələ tam təfərrüatlar açıqlanmır. Bu Black Shark nə işə baxır? Amma ağıllı üzükdür və çox yaxında satışa çıxarılacaq. Və deyilənə görə 2,2 mm qalınlığında olacaq bu üzük. Xüsusi doldurma qutusuna sahib olan və batareya nömrü 180 gün olan bu cihaz daşıdığı sensorlarla nəbz, qan, oksigen dərəcəsi, bədən istiliyi və s. Məlumat verəcək. Üzük xüsusi GPS qurğusu ilə də təchiz olunur. Onu taxan adamı addım-addım izləmək mümkün olacaq. Daha nişan üzükləri bu olacaq. Bu model Bluetooth vasitəsilə smartfonlarla əlaqə saxlayacaq. Get, görüm, ara gedirsin. Vibrasiya vasitəsilə bildirişlər ötürəcək.
Heç nə? Kişi də gedir. El arasında deyirlər, adamı kəndirliyirlər, evlənəndə deyirlər, kəndirlənlər. Sözü dəqiq mənasında. Artıq zincirləyirlər. Əziz kişilər, boğazınız ipə keçir, hazır olun. Şirkət... Bu bir tələdir. Yox, indi üzü seçərkən bir-birinə qarşılıq razılıq əsasında olmalıdır da. Kişi də xanıma deyəcək ki, mənə həmin üzükdən alma. Nə əcəb? Əlimi tərrədir. Yox, sənin fikrindən nə keçir ki, icazə vermirsən? Barmağım tərrəyir. Barmağım tərrəyir, əlimi yudum, yadımdan çıxdı, ayaqımda qaldı, vanın otağımda qaldı. O qədər bəhanə, bunlara var, neynə səndə xeyri yoxdur. Belə başlarının üstündə dronla gəzsən bir bəhanə tapacaqlar. Deyəcəklər, orada ölən var idi, ona görə getmişdim, nə bilim. Ay, qardaş, indi üzük də... Nə bilim, qolla. Yəni, belə üstündə yaxalasan xeyri yoxdur, nəsə bir çıxış yolu tapacaqlar. Özünüz bilərsiniz, valla. Mən nəndən olsa deyərdim ki, ürəklisizsə belə taxın. Amma narahat şübhəli işləriniz varsa eviniz yıxıldı yəni, bunu da bildirmiş olaq. Bir sözdə artıq nişan üzükləri bunlar olsun deyirdik. Təcrübləndirən texnologiya var, elə bu özü də təcrübləndirən texnologiyadır və daha nələr var bu sahədə, hansı maraqlı icadlar üzə çıxır, gəlin baxaq. ABG robotudur, xeyli suala cavab, emosiyalarını bir üzə verə bilir. O sahibi ilə sadəcə söhbətləşə də bilər və səsini, görünüşünü yüzlərlə insan arasından seçməyi bacarır. Hava məlumatı əldə etmək, Google-da axtarış, qeydlər yazmaq üçün əlverişlidir bu robot. Məsələn, sizə dərman qəbulunun vaxtını da xatırlada bilər AB. Robotu yemləmək, yatızdırmaq, oxşamaq istəyirsinizsə, onun xüsusi rejimini aktivləşdirə bilərsiniz. Çəksi təqribən simsiz qulaqlıq qədərdir. Vortex topu ilə tanış olun. Onun fərqi mərmi deyil, tüstü atmağındadır. Səsi də çıxmır, amma halqavari tüstünün təzyiqi güclüdür. Saatda 300 km sürətlə çıxır lülədən. Hələli təyinatı tam bəlli deyil, amma Vortex-in təhlükəsli vasitəsi olacağı deyilir. Neural Network-ın Runway effekti ilə tanış olaq. Motion Brush şəkilləri canlandırma funksiyasıdır. Yetər ki, fotonun istədiyiniz yerini qaralayın və effekti aktivləşdirin. Şəkil beləcə canlanacaq. Çində yük dronları vasitəsilə günəş enerjisi stansiyası tikilir. 40 kopter enerji yığdıqca bir-birini əvəzləyirlər. Samsung-un Bayless robotu. Bu, smart evləri idarə etməkdə sahibinə kömək edən mehriban robotdur. Səsli və smart idarə etmə müşahidə kamerası bu robotda birləşib. Jalüzləri açıb, bağlıya, paltar, yuyan maşını işə sala bilər məsələn. Evdə nə isə söndürmə yaddan çıxıbsa heç narahat olmayın. Bayless-ə xəbər edin, həll edəcək. O evdə olmadığınız vaxt heyvanınızı da darıxmağa qoymayacaq. Reti CVD ilə yekunlaşdıraq, gözləri analiz edən qurğudur. O, gözlərinizi analiz edib, daxili orqanlardakı problemləri üzə çıxara bilir. Gözün fotosunu çəkən qurğu onu analiz edir, video sənəd kimi yaddaşda saxlayır, bir dəqiqə sonra nəticələri deyir. Bu, pasiyentlərin vaxtında müalicəyə başlaması üçün əvvəzsiz vasitədir deyə mütəxəssislər bildirirlər. Nələr var, nələr. Təki pul olsun. Kimsə nəyinsə arzusundadırsa ala bilsin. Bugün borc məsələsindən danışırıq. Borc almışsınızmı, vermişsinizmi, hansı problemlərlə üzləşmişsiniz? Yazın gəlsin 052-101-93-93 qaynar xəttimizə. Biz də xəbərlərimizlə davam edəcəyik. Dünyanın ən kiçik velosipedini göstərəcəyik sizə. Bugünə qədər velosipedin bir çox çeşidlərini göstərmişdik. Bu dəfə ən kiçiyini göstəririk. Deməli, Krasnodarlı ixtiracı Sergey Dashevski dünyanın ən kiçik velosipedini yaradıb, onun yaratdığı struktur Sergeyə Guinness-in rekordlar kitabının səhifəsinə girməyə imkan verib. Təəccüblənəcək bir şey var, ixtiranın uzunluğu cəmi 8,4 cm-dir.
Pedalların kənarları arasındakı eni bir qədər böyükdür, 16,5 cm, velosipedin hündürlüyü isə 16,1 cm-dir. Həqiqətən kiçik ölçülərinə baxmayaraq, velosipedin daşınma üçün istifadə oluna biləcəyi iddia edilir və Daşevskinin kolleksiyasında öz istehsalı olan digər velosipedlər, o cümlədən uzunluğu 11,5 və 9,5 cm olan avtomobillər də var. Nə daşıyacaqlar ki bu boyda velosipedlər? Oyuncağa oxşuyur. Nə bilim valla. Maraqlıdır amma. Bu velosipedlərin başına gəlməyəndə qalmadı. Belə və sürməsi çox maraqlıydı, hə? Belə belə. Və xəbərlərin vaxtıdır. Görək Fatma Zahiddə hansı məlumatlar var. İzləyək. Bir daha sabahınız xeyir olsun. Səhər xəbərləri ilə yenidən qarşınızdayıq. Sizinlə mən Fatma Zahid qızı vacib məlumatları diqqətinizə çatdıracağam. Aydın İbadov Azərbaycan Dövlət Reklam Agentliyinin İdarə Heyətinin sədri vəzifəsindən azad edilib. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə Fərhad Adıgözəlov vəzifəyə təyin edilib. Cəbrayılda və Xankəndidə silah sursat tapılıb. Cəbrayılın Hovuzlu kəndi ərazisindən 29 tank və piyada əleyhinə mina, 3 avtomat, 1 pulemyot, 1 qumbaratan və digər sursatlar aşkar edilərək aidiyyəti üzrə təhvil verilib. Xankəndidən isə 27 ədəd müxtəlif markalı avtomat silahı, 1 pulemyot tapanca, 4 tapanca, 3 tüfəng, 14 qumbara, 1 qumbaratan, 5 alışdırıcı, 3 mina başlığı, 2 mərmi, 15 pulemyot lenti, 74 patron darağı, 3130 ədəd müxtəlif çaplı patron, 2 rabitə vasitəsi və digər sursatlar götürülüb. Füzuli şəhərinə köç davam edir. Füzuli şəhərinə köçürüləcək ailələr arasında püşkatma keçirilib, deməli 156 ailənin iştirak etdiyi prosesdə mənzillər ailə tərkibinə uyğun bölünüb. Ailələrdən 59-u 2 otaqlı, 80-i 3 otaqlı, 17-si 4 otaqlı mənzillə təmin olunacaq. Füzuli şəhərindəki yeni yaşayış yerlərinə ilkin mərhələdə indiyə qədər müvəqqəti məskunlaşma binalarında ağır şəraitdə yaşayan və bu şəhərdə daimi qeydiyyatda olan ailələr köçürülür. Püşkatmada iştirak edən ailələr yaxın günlərdə doğma yurtlarına yola salınacaqlar. Tibb işçilərinə şad xəbər var. Deməli, Bakıda COVID-19 xəstələrinə xidmət göstərən tibb işçilərinin maaşlarına əlavənin verilmə müddəti uzadılıb. Başnazir Əli Əsədovun imzaladığı qərarə əsasən, xüsusi ambulator tibb məntəqələrində yeni növ koronavirus infeksiyasına yoluxmuş xəstələrə ambulator poliklinik yardım göstərən tibb işçilərinin əmək haqlarına müddətli əlavənin verilməsi aprelin 2-sindən iyulun 1-inə qədər uzadılıb. Davam edirik. Məhkəmə hökmü ilə barəsində məhv etmə qərarı çıxarılan 3 ton 430 kiloqramdan çox narkotik vasitə eləcə də 62700 həb yandırılıb. Eyni zamanda 58860 çətənə bitkisi, 3877 həb, 19341 kapsul, 81446 qram güclü təsir edən maddələr məhv edilib. Yandırılan narkotik vasitələrin qara bazarda qiyməti 116 milyon 815 min manatdır. Bu ilin ilkin 3 ayı ərzində narkotiklərlə mübarizə sahəsində 2909 fakt aşkarlanıb. Nəticədə ümumi çəkisi 1 ton 787 kiloqram olan müxtəlif növ narkotik vasitələr, psixotrop maddələr müsadirə edilib. 22-ci, 23-cü ilin, hətta 24-cü ilin də hökmləri var. Yalnız barələrində məhv etmə qərarı qəbul edilmiş maddi sübutlarla bağlıdır. İstintaqı başa çatmış, məhkəmə tərəfindən araşdırılması bitmiş və barələrində məhv etmə qərarı çıxılmış maddi sübutlarla bağlıdır. Yəni məhkəmə qətnamələrinin əsasında məhv etmə prosesi keçirilir. Burada da Daxili İşlər Nazirliyindən, Dövlət Təhlükəsizlik Xidmətindən, Dövlət Gömrük Komitəsindən, Dövlət Sərhəd Xidmətindən və Respublika rayon prokurorluğu tərəfindən müsadirə olunmuş narkotik vasitələrlə bağlıdır.
Tam orta təhsil səviyyəsi üzrə keçirilən buraxılış imtahanlarının nəticələri açıqlanıb. Dövlət İmtahan Mərkəzindən verilən məlumata görə imtahan iştirakçıları arasında 39 nəfər 300 bal toplamaqla ən yüksək nəticəni göstərib. İştirakı nəzərdə tutulan 53.102 nəfərdən 479-u imtahana gəlməyib. İmtahan qaydalarını pozduğu üçün 11 nəfərin nəticəsi ləğv olunub. İmtahan nəticələri ilə bağlı müraciətlərə baxılması üçün apellyasiya komissiyası fəaliyyət göstərəcək. Komissiyaya müraciət etmək istəyənlər 23-25 aprel tarixlərində qurumun saytında yerləşdiriləcək elektron ərizəni doldurmaqla qeydiyyatdan keçməlidirlər. Qeyd edilən tarixdə qeydiyyatdan keçməyənlər sonradan apellyasiya komissiyasına müraciət edə bilməyəcəklər. Məktəblərdə zaman-zaman şagirdlər arasında xoşagəlməz hadisələr yaşanır. Bu dəfə 9-cu sinif şagirdi sinif yoldaşına şüşə parçası ilə xəsarət yetirib. İnsident 776 şagirdin təhsil aldığı 36 saylı tam orta məktəbdə baş verib. Deməli, 4-cü dərsdən sonra tənəffüs zamanı sanitar qovşaqda 9-cu sinif şagirdləri arasında yaranan mübahisə onlardan birinin xəsarət alması ilə nəticələnib. Daha sonra məlum olub ki, 9-cu sinifin oğlan şagirdi mübahisə zamanı sinif yoldaşının bud nahiyəsinə şüşə parçası ilə xəsarət yetirib. Təcili tibbi yardım briqadası yüngül xəsarət alan şagirdə məktəbdə ilkin yardım göstərilib və daha sonra o evə buraxılıb. Xatırladaq ki, bənzər hadisə Gəncə məktəbində əvvəllərdə baş verib. Abşeron rayonu Azim Müzəffərov adına Saray qəsəbə 2 saylı məktəbdə şəhidlərə həsr olunan futbol çempionatı keçirilib. Qəsəbə daxili bu yarışmanın məqsədi vətənpərvərliyin təbliği, şəhidlərin xatirəsini əbədiləşdirmək, eyni zamanda idmana marağın artırılmasıdır. Tədbirdə iştirak edən şəhid valideynləri belə yarışmaları təşkil etməklə şagirdlərin vətənpərvər ruhda yetişdirilməsi təqdirdə layiq hesab ediblər. Çempionatda məktəbin şagirdləri, müəllimləri, məzunları iştirak edir. 12 şəhidin adına olan komandalar meydana qüvvələrini sınayıb. Hər bir komandaya bir şəhidimizin adı verilib. Onların formalarını geyinəcəklər. Bu, həm şəhid ailələri üçün sevindirici haldır. Burada tədbirimizdə iştirak edəcəklər, görəcəksiniz neçə vaxtı ki, sevinclə gözləyirlər bugünü. Şəhidlərimizin əziz xatirəsini əbədiləşdirmək bir məktəb təhsil işçisi olaraq hər birimizin borcudur. Eyni zamanda mədəni mühiti formalaşdırırıq, gənclərin sağlamlığına xidmət edirik. Və salam, Sadın əsas xəbərlərini təqdim elədi. Özünüzə yaxşı baxın, hələlik. Məsələmiz bitdi və biz qayıtdıq. Qaydan kimi də sponsorumuzu qeyd edək. Əgər sizi halsızlıq, yorğunluq, əzginlik, saçların tökülməsi, dərinin qurulması, səbəbsiz çəkinin artması və azalması narahat edirsə, mütləq həkimə müraciət edin. Zob, zəhərli zob, düyünlü zob, zobun xroniki xəstəliyi, Hashimoto xəstəliyi, eyni zamanda hamiləlikdə zob və digər problemlər sağlamlığınıza artıq zərər verməsin. Bunun üçün çox yaxşı fürsətiniz var. Cərrah endokrinoloq Xaqani Əsənov 17 aprel Lənkəran, 18 aprel Salyan, 19 aprel Saatlı, 24 aprel Gəncə, 25 aprel Bərdə, 26 aprel Şirvanda, həftənin 5 günü isə Bakıda zobdan əziyyət çəkən xəstələri qəbul edəcək. Qeydiyyat üçün 050-603-81-82 nömrəsinə zəng vura bilərsiniz. Təşəkkürlər sponsorumuza və idman xəbərlərinə keçə bilərik artıq. Dünən UEFA Çempionlar Liqasında önəmli oyunlar var idi. Borussia Dortmund öz meydanında Atletico Madrid sərdini keçirir. Gecənin digər maraqlı oyunu dən getdi. Hakim bu epizoda görə penalti təyin etmir. Bax, kobud oyun bu epizod. Diqqətlərə. Və psixoloji üstünlüyü artıq Parislilərin tərəfində idi. Burada yenə kobud oyun var. Cancelo çox sərt komandasının 4-cü qoluna imza atır. Beləcə Paris Saint-Germain səfərdə Barcelona sərdini keçərək yarım final adlayır. Yarım finalda Paris Saint-Germain Borussia Dortmundla qarşılaşacaq. Maraqlı yarım final cütlüyü var. Qısa fasiləyə ayrılırıq, sonra yenə buradayıq. Sülhməramlılar tam və bir dəfəlik gedirlər. Rusiya hərbçilərinin Qarabağdakı fəaliyyəti nə ilə yadda qaldı? Diqqət, dələduz vasitəçilər qeyd olub. Ünvanlı sosial yardım almaq istəyənlər nə etməlidir? Az sonra günə doğuda. Anonsları izlədik, bir tamaşaçımız izlədik, Salyan rayonundan yazıb ki, əmək pensiyaları tam ödənilməyib Salyan rayonunda da belə bir mesaj var.
Düzdür, bizim borcumuz çoxdur, ayıb borcla başa vururuq. 320 manatla yaşamaq olarsa əgər deyir, məcbursan borc eləyəsən, sonra da maaşda versən deyir. Nə edəsən? Hələ də onun nisiyyə dəftəri deyə bir varlıq təəssüf ki, bu günə qədər var. Amma bir baxanda da yaxşı ki, var. Yəni, çünki əgər ayın axırına kimi dolanmalısan da, hansısa bir formada, nə yaxşı ki, hələ o məhəllələrdə, kəndlərdə bu ənənə davam edir, insanların bir-birinə güvəni var. Əl tutması var. Salyandan daimi tamaşaçımız Nəzakət xanım deyir ki, səhətimlə bağlı evdə olmadığım üçün sizi görmürdüm, ona görə darıxmışdım. Allah sizi qorusun deyir. Çox sağ olun, minnətdarıq. Yolunuz buralara düşsə deyir, qonağımız olun, səbirsizliyini gözləyirəm. Çox sağ olun, minnətdarıq. Gəlmiş qədər olduq. Həqiqətən. Xəbərlərlə davam edəcək. Rus sülh məramlılar Qarabağdan gedir. Belə bir başlıqla paylaşılan görüntü var idi. Video görüntülərdə üzərində Rusiya bayrağı olan zirehli texnikanın Tərtər rayonu ərazisində hərəkəti qeydə alınıb. Onların Bərdədən dəmir yolu ilə Rusiyaya qayıdacağı bildirilir. Daha öncə sülh məramlıların Xudavəng monastırı ərazisini də tərk etdiyi barədə xəbərlər yayılmışdı. Biz də həqiqətən Rusiyalı sülh məramlılar bir dəfəlik Qarabağ ərazisindən gedirlərmi deyə maraqlandıq. Bir bağlantımız olacaq. Birazdan bağlantımız olacaq. Bir qədər sonra hərbi ekspertlə və bu suallara cavab tapmağa çalışacağıq. Bəli. Hələ isə bir neçə mesajdan davam edəcəm. Bizə çoxlu sayıdə mesajlar yazırlar. Bir də təbriklər də var. Görün, vaxt olacaqmı səsləndirməyə. Davudun bir yaşı tamam olur. Doğmaları təbrik edirlər. Elman bəy, Şaiq bəy, Leyla xanım, İlhamə xanım. Biz də təbrik edirik. Nurayın 3 yaşı tamam olur. Babası Niyaz, nənəsi Aynur xanım təbrik edirlər. Eyni zamanda Rahilə xanımın da doğum günüymüş. Evliliklərin də 28-ci ili tamam olurmuş. Övladları təbrik edir. Ağdaşın Hüşün kəndindən yazılıb bu mesaj bizə. Təbriklərə bir qədər sonra yenə vaxtaracaq. Gülər üzlü insanlar mənə lazım olsa pulu bağışlayaram deyir, amma borç vermələm, zəhləm gedir borç verməkdən. Elnura məlumə yazıb Salyandan, Borankənd kəndindən belə bir mesaj var. Borç almağa, borç verməyə... Salyan hallarda buna məcbur olur olsun. Borç verir, sonra bağışlamış kimi bir şey olur. Borç almağa, borç verməyə özümə qadağa qoydum. Sonuncu dəfə məndən bir həftəlik borc aldı, artıq 4 aydır qaytarmır. Yeganə borcum banka var. Mübariz Qardaşov yazıb Sabunçudan. Banka olan borc artıq borc hesab olunmur. O, həyat tərzini çevirir artıq. İmişlidən Ülviyyə xanım yazıb ki, yoldaşım atasından borc deyib alır, sonra da qaytarmır. Məndə də olur. Ata da hələ ki, dözür. Nəsə lazım olanda anamdan istəyirəm, amma sonra özü deyib ki, sağ olsun, qaytarmır. Və ana valla nədən ötürdü? Təsəllim edin. Bir yerə qədər də sayılmır. Allah təki var eləsin. Sayılmır. Emin müəllim Yasamaldan yazır ki, mən bakılıyam, yoldaşım Ağcabədidən, mən iki baldızıma birinə 400 manat, o birinə 300 manat borç vermişəm. 4 aydır Bakıya gəlib bizdə qalmırlar, baş qulağım sakitdir. Belə borc vermək yaxşıdır, deyir. Borc verib, ayaqları kəsilib də adamların. Nə bilim, valla, qaytarın da. Olmadı ki, verəndə yaxşıdır, qaytaranda pis. Adama bəzən elə cavab verirlər ki, borcludur, ha, o az əvvəl dedirmək, oğru elə qışqırır, doğrulur, bağrı yarılır. Düz elə vəziyyət yaranır. Bəzən adama elə cavablar verirlər ki, baxa-baxa, elə bil sən ona borcluqsan. Sosial media gündəminə bir daha qısaca nəzər salaq, sonra yenə buradayıq. Ağdam Cümə məhsidində tamamlama işlər gedir. Qardaşlar, sağ olsunlar, işləyirlər, yaradırlar. Yorulmayasınız qardaşlar, işiniz avand olsun. Ağdam Cümə məhsidində aparılan yenidən qurma işlərindən çəkilmiş son görüntülərlə başlayırıq sujetə. Cəbrailə tikən evlərdir bura, demək, mətbəxtdir bura. Cəbrailda tikilən mənzillərin son vəziyyəti də görüntülənib. Tikintidə işləyən şəxslərdən biri təmirini həyata keçirdiyi mənzilin daxili görüntülərini izləyicilərlə bölüşüb. Bura bir başqa otağıdır. Bura hamamıdır. Bura ayaq yolusudur. Bura da bir otaqdır. Buradakı paltarın yeri. Üç otaq otaqlıdır, sağ tərəfdədir, üzbə-üzdə qoxunusudur, mətbəxidir. Orxan Nərmin cütlüyünün bu yaxınlarda baş tutan xeyir iş mərasimində məşhur filmin ən məşhur səhnəsini canlandırmaları diqqət çəkib. Onların bu səmimi dueti TikTokda xeyli bəyəni toplayıb. Fuck!
Ərəb ölkələrindən birində geyim mağazası ayaqqabıları ehtiyacı olanlara təmənnasız paylayacağını anons etdikdən sonra belə bir izdiham yaşanıb. İnsanlar ayaqqabıları qucaq-qucaq daşıyıblar. Türkiyəli komediya ustası İranın İsrailə ölçülü zərbələrini, daha doğrusu güya məlum hücumun iki ölkə arasında razılaşdırılmış olması ehtimalını səhnələşdirib və izləyənlərin gülüşünə səbəb olub. Alo, kaldım. İsrail mi? Merhabalar, ben İran. Yarın akşam müsaitseniz biz size drone saldırısı yapacağız. Ama yok, yok, lütfen sıra bizde. Ya yarın... Belə, bu da sosial şəbəkələrin paylaşılan görüntüləri. Biz isə davam edirik elə Rus sühməramları ilə bağlı məsələyə. Ötən gün video yayıldı, tərtərdən çəkildi görüntülər. Üstündə Rusiya bayrağı olan avtomobillər gedirdi və bildirildi ki, Rusiya sühməramları bir dəfəlik çıxıb gedirlər. Biz də bu məsələni söz verdiyimiz kimi müzakirə edəcəyik. Görək nə məsələdir? Hərbi ekspert Ədalət Verziyev bizi birbaşa bağlantıda gözləyir. Ədalət bəy, sabahınız xeyir olsun. Necəsiz? Sağ olun, Rusiya sülhməramlarının Qarabağı tərk etməsi ilə bağlı xəbərlər yayılır, görüntülər paylaşılır. Doğrudan mı gedirlər? Onlara burada ehtiyac qalmayıb mı artıq? Necə düşünürsünüz? Bildiyiniz kimi Rusiya kontingentinin müvəqqət olaraq Azərbaycanda yerləşdirilməsinin son müddəti imzalanan üç tərəfli birgə bəyanatda konkret olaraq göstərilib. Yəni, gələmiz sonuna noyabrın 10-una qədər Azərbaycan ərazilərində fəaliyyət göstərən Rusiya kontingenti bu əraziləri tərk etmişdir. Bildiyiniz kimi antiterror əməliyyatlarının uğurla başa çatması eyni zamanda Rus kontingentinin fəaliyyətini də kifayət edən məhdudlaşdırdı. Xatırladıram ki, Rus kontingentinin Qarabağa yerləşdirilməsinin əsas məqsədi münasibət tərəfləri arasında atəşkəs rejiminə nəzarət etməkdən ibarət idi. Lakin antiterror tədbirləri nəticəsində digər münaqişə tərəfi olan erməni silahlıları bir gün ərzində Azərbaycan qarşısında təqdim edildilər və ikinci kapitulyasiya aktının imzalanması ilə onlar Azərbaycan ərazilərində tərkiblah edildilər və yola salındılar, gəldikləri ilə. İndi belə olan halda Rusiya kontingenti üçün həyata keçirəcəyi bir funksional vəzifə qaldı. Onların Azərbaycan ərazilərində yerləşməsi də tam, belə deyil, artıq zərurət aradan qalxır. Belə olan halda Rusiyanın Ukraynada apardığı döyüş əməliyyatları və orada sıradan çıxarılan Rusiya texnikalarının heyətinin yerini doldurmaq üçün Qarabağdakı kontingentin də çıxarılması təəccüblü görünməməlidir. Biz əvvəllər də belə haqlarla qarşılaşmışıq. Bir neçə günü isə Azərbaycanın Xudavəng monastırından da Rus kontingent öz funksional o məbədi kilisəni qorunma funksiyalarını Azərbaycan polisinə dövr etmişdir. Hər bir halda Rus kontingentin başlayıb, amma bu proses hələ yekunlaşmayıb. Ədalət müəllim, elə... Yəqin ki, bu barədə rəsmi məlumatlar da olacaq. Elə bunu soruşmaq istəyirəm bir məsələni. Bu 5 il müddət tamamlanmamış onların çıxma prosesinin başlanması hansı zərurətdən doğur sizcə? Ukrayna cəbhəsində orduya mı ehtiyac var Rusların, yoxsa bu Azərbaycan dövlətinin tələbidir? Nədən baş verdi bu? Bilirsinizmi? Yəni Rusiya hazırda müharibə şəraitindədir və Azərbaycanda da zərurət olmayan funksiya vəzifələrini yerinə yetirməyən qoşqunu saxlamaq
Bilir ki, əslində sağlam məntiqə vəzifdir. Xanlar diqqət edilməkdə zirəhli personal daşıcıları idi, BTR təkdən tipləri idi. Bu texnikalar hazırda Ukrayna müharibəsində çox ehtiyac var. Düzdür, 5-10-20 texnikayla və yaxud 100 texnikayla Rusiyanın Ukrayna kimi böyük bir cəfədə əməliyyatlarına çox ciddi bir dəstək verməz. Amma hər bir halda Rusiya həmin kontingenti Qarabağda boş, işsiz güçsüz oturdurub maaş verməyə bilir. Onları digər zərurət olan ərazilərdən istifadə edə bilər. Məsələn, bir çox Afrika ölkələrinə Rusiya qoşun və yaxud da məsləhətçilər göndərməkdədir. Tam Fransanı Afrikada Rusiya əvəz edir. Mən bir neçə dəfə, məsələn, son bir ay ərzində 4 dəfə azad olunan əraziləri müxtəlif istiqamətlərinə səfər etmişəm. Bugünə qədər gördükləri iş sizi necə qiymətləndirirsiniz? Yəni, sülh məramlarının bugünə qədər gördüyü işi bir qısa olaraq bu suala da cavab alaq, zəhmət olmasa. Baxın, bir mənalı olaraq bu kontingentin fəaliyyətini bu 4 ildə yaxın bir müddət ərzində eyni şəkildə qiymətləndirmək olmaz. Zaman-zaman narahatlığımız olaydı, bildirirdi şəkillərdən, biz çox sürəkdə mən bunu da dedim. Amma son bir ildə, xüsusilə də antiterror əməliyyatı başladığı anla Rus kontingent Qarabağda yaşayan mülki Erməni əhalinin təhlükəsiz əraziyə çıxarılması, onların yola salınması məsələsində kifayət qədər müsbət fəaliyyət göstərdilər. Hər bir halda onlar Azərbaycanda bir qonaq idi. Bu qonağın da burada qalma müddəti məlum idi. Və indi də keçmiş zamanı gəldi. Biz özümüz də harada getdikdə qonaq zamanı çatınca geri qayıtmaq barədə düşünürük və bunu da həyata keçirdik. Hər bir prosesin başlanğıcı olduğu kimi sonu da olub və biz Rusları iki dəfə deyilsə Azərbaycandan yola salırıq. Əlbəttə, bu bizim belə bir nənəmiz var artıq. Hatırlıqda 20 yanvar hadisəsindən sonra, 92-ci ildə Azərbaycan müstəqilliyini elan etdikdən sonra, 2013-cü ildə Qəbələ radiolokasiya stansiyasının vacib bir obyektdən biz Rusları yola salmışdıq. Yəni, 3 dəfə bu da onun davamıdır yəni. Bu da onun davamıdır. Bu 4-cüdür. Bu da uğurlu olacaq. Mən İnşallah. Qarabağda demişdim ki, Ruslar da zamanı gəlincə gedəcəklər. Çox, çox rahat bir şəkildə gedəcəklər. Təşəkkürlər Ədalət müəllim. Minnətdarıq sizə. Ədalət Verdiyev, hərbi ekspert bizimlə birlikdə birbaşa bağlantıda Rus sülh məramlarının Azərbaycanı tərk etmə prosesinin başlamasına dair öz şərhini ifadə elədi. Təşəkkür edirik və sponsorumuzla davam edək. Əgər sizi halsızlıq, yorğunluq, əzginlik, saçların tökülməsi, dərinin quru olması, səbəbsiz şəkilin artması və azalması narahat edirsə, mütləq həkimə müraciət edin. Zob, zəhərli zob, düyünlü zob, zobun xroniki xəstəliyi, Hashimoto xəstəliyi, hamiləlikdə zob və digər problemlər sağlamlığınıza artıq zərər verməsin. Bunun üçün çox yaxşı fürsətiniz var. Cərrah endokrinoloq Xəqani Həsənov bugün Lənkəranda olacaq, 18 apreldə Salyanda olacaq, 19-u Saatlıda, 24-ü Gəncədə, 25-i Bərdədə, 26-sı Şirvanda olacaq. Həftənin 5 gündə Bakıda pasiyentlərini qəbul edir. Qeydiyyat üçün əlaqə nömrəsi də var, 050-601-82 nömrəsi ilə əlaqə yarada bilərsiniz. Və digər bir xəbərimiz də var, vaxt itirmədən onu təqdim edək. Dələduz vasitəçilərdən uzaq olun, söhbət sosial yardımdan gedir. Bəli, bəli, sosial yardımda bir sıra hallarda vətəndaşlara ünvanlı sosial yardım almaqda güyə köməklik edəcəkləri vədləri onların vəsaitlərini mənimsəməyə çalışan vasitəçilərin olması faktları ilə artıq dəfələrlə qarşılaşırıq. Dövlət Sosial Müdafiə Fondunun ünvanlı sosial yardımın düzəldilməsi ilə bağlı vətəndaşlara müraciətində bildirilir ki, fond tərəfindən bu barədə bir neçə xəbərdarlıq məlumatları paylaşılıb, vətəndaşlara belə dələduz vasitəçilərdən uzaq olmaq tövsiyə edilir. Bununla bağlı. Qısacası deyirlər ki, kimsə sizə vəd versə ki, 3 ayın sosialını mən alım, sonra sən ardını alacaqsan, belə təkliflərlə gəlirlər insanlara, ona inanmayın deyirlər. Elə bu məsələni ətraflı şəkildə Dövlət Sosial Müdafiə Fondunun vətbuat xidmətinin əməkdaşı ilə Rəşad Mehdili ilə bizimlə birbaşa bağlantıda aydınlıq gətirəcəyik. Rəşad bəy, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Bu vasitəçilər var, sizin nazirliyin də müraciətində bildirilir. Belə vasitəçilərlə, ümumiyyətlə, siz real praktikada qarşılaşırsınız. Yəni, bunlar vətəndaşa kömək edə bilərlərmi həqiqətən? Ümumiyyətlə, vasitəçi sözünün özündə, əgər bunu istifadə ediriksə, bu tamamilə yalnız bir fikirdir.
fikirdir və yanlış bir ifadədir. Vasitəçi vasitəsilə ünvanlı dövlət sosial yardımı təyin oluna bilməz və təyin olunmamalıdır. Ünvanlı dövlət sosial yardımı elektron qaydada müraciət əsasında olur və burada hər hansı bir vətəndaş məmur təması olmadan icra olunan bir prosedurdur. Bəli. Və qeyd edeyim ki, o qədər sadə bir prosedurdur ki, orada o vasitəçiyə, o dırnaqarası qəhrəmana, kömək edən şəxsə dırnaqarası heç bir ehtiyac yoxdur. Çox sadə bir prosedurdur. Və biz dəfələrlə bunu bildiririk, dəfələrlə səslənirik ki, vətəndaşlarımız hər hansı bir üçüncü şəxsin köməyindən istifadə etməsinlər. Məsələ o qədər çox sadədir ki, əgər ünvanlı dövlət sosial yardım hüququnun yaranıb-yaranmadığını müəyyən etmək istəyirsənsə, o zaman müraciət edəcəyin ilk ünvan 142 çağrı mərkəzi olmalıdır, dost mərkəzləri olmalıdır və Dövlət Sosial Müdafiə Fondunun qəbul şöbələri. Tam aydın. Dövlət Sosial Müdafiə Fondunun bütün ölkə üzrə qəbul şöbələri fəaliyyət edir. Nə gözəl. Bir sualım da olacaq. Çox özür istəyirəm, vaxtımız azdı deyə istəyirəm bu ürəyimdəki sözləri deyim. Kimsə müraciət eləyirsə, məsələn, olur da indi bizə də müraciət eləyir ki, məsələn, kiməsə müraciət eləyir, deyir, mən sənə sosial yardım düzəldəcəm, 2 ayını, 3 ayını mən al. Onda belə çıxır ki, onlar əvvəlcədən baxırlar ki, bu adama sosial yardım düşür ya düşmür, düşəndən sonra belə fürsətçilik eləyirlər. Buyurun, çox üzr istəyirəm, mən sualınızı tam olaraq eşidə bilmədim. Yəni, deyirəm ki, bu vasitəçi adlandıran şəxslər var ki, hansı ki vətəndaşa deyir ki, məsələn, 2 ay əmək haqqı, sosial yardımı mən alacağım, sonrasını siz alacaqsınız. Onu əvvəldən özləri bildikləri üçün ki, bu adama düşür, belə fürsətçilik eləyirlər. Tamamilə doğru deyirsiniz. Bilirsiniz necə olur bu proses? Vətəndaş yaxınlaşır o üçüncü şəxsə, vasitəçiyə. Və vasitəçi artıq bu işlərin dırnaqarası peşəkarı olduğu üçün o şəxslə, vətəndaşla bir neçə söhbət və bir neçə sual əsnasında müəyyənləşdirir ki, bu adamın belə deyək, konkret olaraq ünvanlı dövlət sosial yardım almaq hüququ şansı daha çoxdur. Və elə olan halda vasitəçi ondan o təklifə razılaşır. Belə bir təklif deyilir. Çox təşəkkür edirik. Rəşad bəy, Rəşad bəy, mehdi bizimlə bir başa. Çoxdur. Bu mövzunu bir daha gündəmə gətirəyik. Vaxtımız bitib artıq. Təşəkkür edirik bizi izlədiyinizə görə, bu vaxtı bizə ayırdığınıza görə. Kimləri ki, mesaj səslənmədi, sabah növbəti buraxışlarda əvəzini çıxacaq. Özünüzü qoruyun, hələlik. Yazan əlləriniz, baxan gözləriniz var olsun. Qismət olsa görüşərik, hələlik.